Қсусі спонсор Медера госпіталі. Спонсорлар – невропатолог Жаля Гараева, узман доктор-офтальмолог Джахид Шахпазов, Айтен Сонсузлуғ Мәркезі, зоб қастелікләрі үзірі мүтәхәсіз Хэгани Хэсэнов, узман уролог Бәхтияр Хүсейнов, хәким-косметолог Нигар Султанова, бейналхалк тәхсіл мәркезі, Фиравон парк яшайш комплексі дән нөмірі бір психология мәркезінің спонсорлығы ілі сәне ақтарырам башлыйыр. Rusiyada axtarılan məqsədlə bağlı ailəyə dəhşətli xəbər verildi. Ümidlə gəlirdilər bura ki, bəlkə də sağdır. Həqiqətən öldürülüb. Qan donduran cinayətin pərdə arxası. Üç dəfə məqsəd onların əlindən qaçıb baltayla qətlə yetirilib. Qatillərin kimliyi məlum oldu mu? Novokuznetskdə baş verənləri sətir bə sətir bizə danışacaq şəxs var. Heç bir cinayət bağlı qalmır. Birazdan səni axtarıram da. Esmiranın əri uşağını tələb etdi. Mənə də yazıb ki, mən burada bülvarda oteldəyəm, mən uşağımı gəlib qaçırdıb gedəcəm, alacam uşağımı sizin əlinizdən. Mən 1,5 ildə çocuğumu görmüyorum, ablacım. Mən çocuğumun yüzünü resmini unutmuşum. Ümit aylar sonra qızını gördü. Qızım, Ümüşüm. Ümüşüm. Ay Allah. Kim bu? Esmira hansı addım atacaq? Hasta abla, hasta. O qadın tədavi olması lazım. Tədavi görməsi lazım. Mənim əlimdən alıb gitməsinə mən yaşaya bilmərəm. Uşaq kimdə qalacaq? Uşağını almaq üçün bir yola çıxıb. Birazdan səni axtarıram da. Salam, xoş gördüyə tamaşaçılar. Hər kəsi salamlayıram. Bugün yenə axtarışlarla başlamaq istəyirəm. Yenə deyirəm, təəssüf edirəm ki, Rasimlə bağlı heç bir xəbər verə bilməyəcəm və məqsədlə bağlı araşdırmalarımız Novosibirskdə və Novokuznetsk şəhərlərində davam edir. Bildiyiniz kimi, dünən aldığımız o şok xəbər ki, vardı burada sizlərin gözü önündə. Onu mən qısaca da olsa açıqladım. Məqsəd öldürülüb, öldürülməsi onun kim tərəfindən öldürülməsi və bu işin bağlı qalması üçün hər iki ölkədə onun ölümündə adı hallanan şəxslərin gizlənməsi və onun arxasında dayananlar. Səni axtarıram. Böyük bir araşdırmaya başlayıb əziz tamaşaçılar. Yenə də bizim axtarışlarımız ikili ekranlarda gedir. Şəkilləri mən görürəm. Rəhimov Nail Şahbazoğlu 1994-cü ildə itkin düşüb. Şəkili ekranda görürsünüz. Mirzəyev Zakir Talıboğlu, Şabrina Tarverdiyeva Jan axtarılır. Süleymanov Pərviz Ramazanoğlu 23 avqust 2023-cü ildə Şəkidə itkin düşüb. Əliyev Rahib Qurbanoğlu axtarılır və onlarla bu kimi ikili ekranlarda axtarışı olan şəkilləri siz görürsünüz, şəxsləri. Xoşqədəm Hidayət qızı official YouTube səhifəsindən səni axtarıram da axtarışda olan şəxslərlə bağlı məlumatlar ala bilərsiniz. Səni axtarıram TV YouTube səhifəsindən izləyə bilərsiniz bizi və orada kimlər axtarılır məlumatları öyrənəcəksiniz. Xoşqədən Baxşəliyevanın Instagram hesabı, Sənə Axtarramın Instagram hesabı, mail adresimiz kontakt, adına klasik kimi bütün sosial şəbəkələrdən axtarışlarınızla bağlı bizə müraciət edə bilərsiniz. Biz başladıq əziz tamaşaçılar. Rəvan Əliyev, Sosiolog Elmlər Akademiyasının doktorantı studiyamızdadır. Həmkarım Zülfiyə Əbülfəz studiyamızdadır. Cərrah endokrinoloq, Rusiyada təhsil alıb gələn zob doktorumuz Xəqayni Həsənov studiyamızdadır. Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri,
Roman Şemşədli studiyamızdadır. Azərbaycan Vəkillər Kollegiyasının üzvü Xavər İsmailov studiyamızdadır. Biraz sonra Əli Osman Qədimbəyli də bizimlə birlikdə olacaq və Esmira, məncə... Bəli, xoş gədəm. Bəlkə dedikdə mənə bugün Türkiyədən zəng elədilər. Kim zəng elədi? Polis məmuru zəng elədi, Ankaradan zəng elədilər məni korunmam olduğuna görə. Mənə dedilər ki, Ümit bəy qarşı tərəfə geçmiş, diqqətli olun. Məni xəbərdar elədilər, Xoşqədəm xanım. Mən artıq nə edəcəyimi bilmirəm. Gəlmişəm uşağımı, Türk devləti mənə uşağı verib gəlmişəmsə, yəni orada yenə də Türk devlətinə təşəkkür edirəm ki, yenə onlar mən Azərbaycandayam, onlar məni qoruyurlar. Esmiranı Türkiyə dövləti qoruyur. Siz bəli, bəli. Xanım, adam öz övladını görmək üçün gəlir. Qızı atadan ayırmaq olar. Adam o haqqı itirir. Ya o nə deməkdir? Yəni hansı haqqına? Adam o haqqı itirir. Bu xanım adam təhlükəli deyil axı. Ana, bir sual verim. Birincisi biz tərəfdarı deyilik ki, təbii ki nə olursa olsun şiddət olmasın deyir. Amma bir xanıma sual vermək lazımdır ki, bu xanım nə etmişdi ki, onun həyat yoldaşı bunu bu vəziyyətə gətirib çıxardı? Ayramal bəy. Mən deyim nə istəyir etsin? Buna şiddətlənmi cavab verilməli idi ki, xeyr? Mən yenə deyirəm, şiddətlə cavab verilməyini biz tərəfdarı deyilik. Amma gəlin burada açıq danışaq. Sadəcə bir tərəfi günahkar çıxartmaqla olmaz. Biz gəlin hər tərəfli danışaq. Bu xanım göz görə-görə burada atasından övladını qaçıtdırır. Nə məlumdur ki, nə məlumdur ki, üzr istəyirəm. O qamən onu qaç. Təkər gedib ailə həyatı qurub, o qızı da atmayacaq. Haradan bilirik biz, bunun qarantiyası var. Siz bu sualları, bu düşüncələri normal tərəflə, tərəflər olsaydı bu sualları qoya bilərdiniz. Qarşı tərəf normal deyil, xəstədir. Xəstə təfəkkürlü, maddə kullandırıcı birisidir. Əgər mən normal ölkələr bizdə bir dənə anlayış var. Hər zaman kimsə boşananda biz deyirik, qarşı tərəf. Ya mərhəman olur, ya pis bağın verdiyi olur. Mən danışmaq istəyirəm. Xanım, İsmira xanım, siz o polis məmurunun telefon nömrəsini bizə verə bilərsiniz? Verə bilərəm, mənim telefonumu dəqiq verə bilərəm. Niyə verməyim ki, gətirin, verim. O normal insan olsaydı, uşağı mənə verib devlət, məni bu tərəfə keçirməzdi. Məni polislə, sosial yardımlarla, məni qorunmanla gətiriblər gömrüyə. Mən öz başına durub alım uşağımı gəlməmişəm ki, devlət mənə bu uşaq. Əgər normal insan olsaydı, bu 6 ayda babanla uşağı orada görüşdürərdilər. Niyə görüşdürmədilər bəs Türk devləti? Burada bir dənə anormallıq var. Anormallıq nədir? 2 dənə qız övladını atıb. Gedib öz seçimimizin ailə həyatı qurmuşsunuz. Burada bir dənə anormallıq varsa odur. Ona normal deyir. Siz. Ramal bəy, onun övladı deyil. Onunla bu deyil axı. Günah görmür. Ancaq qarşı tərəfi. Ancaq qarşı tərəf, qarşı tərəf. Belə olmaz axı. Ramal bəy, qız övladlarını, mən də həmişə deyirəm, qız anası ərə gedməz. Amma bu xanımın övladları artıq ərdə olub. Ərlər, öz ərlərinin yanlarında olur. Bu qadın da 38 yaşında siz ailə qurmuşsunuz. Bəli, bəli, mən 38 yaşında ailə qurmuşam. 38 yaşında tək qalıb ortalıqda gedib ailə qurub. Yaxşı, ailə həyatı quran, ailə həyatı quran bir qız uşağının ataya, anaya ehtiyac olmur. Sadəcə düzgün ailə qurmuyor. Sevgiyə ehtiyac olmur. Olur. Zülfiyyə xanım, dünən efirdə də deyildi ki, efirdə də, Zülfiyyə xanım, qarşı tərəf dedi ki, üzr istəyirəm, qarşı tərəf dedi ki, o ailə həyatı qurmamışdan əvvəl o qızları atmışdı. Dünən onu qarşı tərəf dedi, deməli biz qarşı tərəfi dinləməli idik. O tərəfləri mən bilməliyik. O deyə bilməz axı. Onu eşitmə o adamın sözlərinə niyə inanmalıyam ki? O doğru demir axı, mən qızlarımı atıb getməmişəm, mən qızlarımı toyunda iştirak eləmişəm, qızlarımla mən o evdə yaşamışam, qızlarımı köçürmüşəm, qızlarımın uşaqları olub, birinin 4 yaşı, birinin 1 yaşı, mən elə getmişəm. Mən onları buraxıb getsəm, o çox söz deyə bilər o mənim haqqımda. Amma o mənə evliliyi təklif elədi, məni xoşbəxt eləyəcəkdi, mənə yaxşı həyat keçirəcəkdi, mən buradakı həyatımı unudacaqdım, mən uşaqlar nəvələmə baxırdım. Mən nəvələmə baxırdım, mənə deyirdi ki, sən nanika deyilsən ki, nəvələrə baxasan, sən də tək qadınsan, Allah təklik Allaha məxsusdur. Sən də Allah qızınız vardı, nəvələriniz vardı, təkliyə. Yəni, bunları mənə deyərək mənə ailə qurmaya gittim. Mən öz, yəni, tanımadım insanı gittim, yəni, mənim səhvim yanlış insan seçməyim oldu. Yəni, bilmiyorum. Yaxşı, o adam gəlib desə ki, mən düzəldim, bax, müalicəyə də gedim, barışaq, razı olarsan. Xoşqədəm xanım, mən uşağı ondan ayırmıram ki, mən yenə deyirəm, əlbəttə ki, barışaram. Çünki mən bir qız uşağına niyə görə, mən deyirəm, mən çünki niyə görə deyirəm, çünki bir qız uşağıdır, mən gəlmişəm bura.
Yəni mən istəmərəm ki, o babasız böyüsün, yəni. Mən onu babadan da ayrı bura gətirməmişəm. Mən orada da məhkəmənin qərarlandı da orada bildirmişəm ki, uşaqla baba nə zaman istəsə görüşə bilər. Barışmaq istərsəm. Əgər bu insan tədavi görərsə, yaxşı olarsa, təmiz bu hər şeyini əl çəkərsə, mən ondan uşağına görə barışıb necə barışaram? Bir ailə kimi yaşamaram, yox. Hə. Amma bir dost kimi yaşaya bilərəm onunla. Necə dost yəni? Dost kimi yaşamaq necə? Dost necə deyəndə yox. Bir insan niyə kimi sən ailə kimi yaşamsa, nə rəsmi nigahın var, olmayıb. Dost kimi o dost kimi yox. Dost kimi yaşamağını görə bilər, bir parka gedə bilər. Belə kimi istəyirəm mən. Rəsmi nigahsız yaşayan elə dost kimi yaşamaz. Bəli, o mənlə orada da dost kimi yaşadı. Mənlə nigah qıymadı. Mən nigah qıymadığına görə bu olaylar oldu. Yəni mən də dedi ki, uşağını qoy, ged mənim yanımda. Ver uşağımı mənə. Bacılar bilə mənə dedi pul təklif elədilər. Sənin baldızın mənə yazıbdı. Yazsın, yaza bilər, hər kəs yaza bilər. Amma mən də istəyirəm ki, yəni onlar hər şeyə yəni normal danışmayacaq axı. Çünki oradakı Türkiyənin dövlətinin qarşısında onlar mənə o qədər şərlər atdılar ki, mən dedim ki, sübut vuzu, dəlil vizi, hər kəsi gətirin, çıxarın mənim önümə. Amma onlar onu çünki niyə şər atdılar? Çünki uşağı məndən almaq istəyirlər. Nə deyiblər? Yəni? Nə deyiblər? Dedilər Cəmal bəy hər şər atacaqlar. Bu nə deyiblər? Biz görək nə deyiblər də? Bəlkə nə deyiblər məsəl şər nə deyib? Nə şər ata bilərlər? Deyiblər oğurluq eləmsən. Nə deyiblər? Yox, oğurluq yox. Mən qadınma sığına gedirəm, qadınma sığınma evinə gedirəm. Niyə gedirəm? Çünki orada mənim heç kimim yoxdur. Allahımdan başqa, Türk dövlətindən başqa mənim heç kimim olmayıb orada. Mən kimə gedib sığınmalıyam ki, çöldə, küçədə qalmalı deyiləm ki, qız uşağı böyüdürəm. Mən gedib Türk dövlətinə sığınmışam. Aydındır, Esmira. Bəli, xoş qədəm xanım. Yəni, barışmaq istəyirsən. Barışmaq necə istəyirəm? Uşağını görə bilər, bir səmimi, yəni, yox, mən onunla bir araya gələməm. Yox, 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 mən Türkiyə. Zatən siz barışmaq istəsəz də, istəməsəz də, atanın haqqı da övladı görmək. Mən demirəm ki, qardaşım, mən demirəm sizə, müsüvlər heyətini, mən, yəni, nə, mən... Esmira, bir dəqiqə. Esmira, sənin baldızın Nəsrin telefon xəttindədir. Nəsrin hanım, hoş bulduq. Nəsrin hanım. Alo efendim. Merhaba, hoş bulduk sizi. Nasılsınız? Teşekkür ederim hanımefendi. Siz nasılsınız? Teşekkür ederim. Canlı yayındasınız şu an ve sizin demeli gelininiz Esmira Hanım stüdyomuzdadır. Gelininiz buradadır. Evet. Ve kardeşinizin Azerbaycan'da olduğu ve onu tehdit ettiğini söylüyor. Hayır, kardeşim evde çünkü akşam beraberdik. Mümkün değil. Mümkün değil, he? Tabii akşam çünkü evdeydik, beraberdik. Görüntülü danışabiliriz kardeşinizle. Evde. Ben şu an işteyim, kardeşim evde. Evden, yani evden bu hanımı, yani bir polis memuru Türkiye'de yalan danışabilir mi, konuşabilir mi? Tabii konuşabiliriz, cepten bağlanırsanız görüşürsünüz. Şu an yan yana değiliz yani. Yani Esmira deyir ki, polis memuru aramış onu, ehtiyatlı olmasını uyarmış. Hayır, Esmira yalan atmış biraz, kusura bakmasın, uydurmuş. Ama ben şöyle, dün sizi aradım, canlı yayında bağlamak istedim çünkü o kadının timsah gözyaşlarına lütfen inanmayın. O orada kendini göstermek için bulunuyor. Şimdi şöyle, sonra kardeşimden internet üzerinden bağlantıya geçtiler, bir tanıştılar. Bunu çağırdı, kardeşine gitti, onu aldı, geldi. Sonra o şimdi evet, sonra oradaki hareketlerine burada devam edince evde sürekli kavga oldu. Sürekli kavga ettiler. Ne işte kavga ettiler Nesrin Hanım? Kadınlardan, yani kardeşinin istemediği hanımlarla ilgili gururdu. Yok yok hanımefendi, siz dedi ya onu anlattıklarına lütfen inanmayın. Ben işte söylüyorum size. Burada o hareketlerine devam ettiği için bunlar bir yıl sonra kavga etmeye başladılar. Ve bu kavga devam etti. Yaxşı, kardeşinizin nece içki düşkünü, sonra pis verdişleri, narkotik? Tamam işte onu anlatıyorum. Bu bir yıl sonra bunlar kavga etmez diye başladılar. Hani dedik sen o kadınlardan uzak dur. 3-4 tane hattını değiştirdik, hatta kendine çeki düzen ver dedi. Bu hal devam ettiği için kardeşim bu sefer ne yaptı? Şiddete başvurdu. Kavga etmeye başladılar. Birbirlerine hakaret ettiler. Bunlar karşılıklı oldu ama tek taraflı olmadı. Sonra bu evden defalarca evden kaçıp gitmeye başladı. Arkadaşlarına gitti, sığınma evine gitti.
kendine çeki düzen ver dedik ve bu hal devam yani etti. Yani kendine hayatına. Çeki düzen ver diyende paltarını evet. Yandırdınız sonra kardeşiniz nasıl dövdü onu kanlar içerisinde bunlar oldu mu Nesrin Hanım? Anlamıyorum ki sizi. Yani ben diyelim ki kardeşiniz onun elbiselerini yandırdı, ona şiddet gösterdi, kanlar içerisinde kaldı kadın. Hayır, bunlar hayır. Doğru mu? Hayır hanımefendi, şöyle oldu. En son bu geçen Ramazan ayında gitti ülkesine. Burada bir şeyler oldu da ben şimdi onu yani anlatmak istemiyorum. Çocuk var ortada çünkü. Ülkesine gitti, valizeyle falan hep aldı gitti ülkesine. Ülkesine bıraktı, tek çantasıyla birlikte geri geldi. Ve kardeşime iftira attı ki sen benim üstüm başım yakın. Halbuki öyle bir şey yok, mümkün değil. Aa, bunu kendisi özü mü yapmış? Yani, yani bütün bu olanları kendisi özü mü yapmış? Yapmamış hanımefendi. Valizlerini götürüp ülkesine annesini teslim etti. Kendisi geri tek geldi. Yok tamam da oraya geri bıraktı. Tek geldi. Bu kendine evet. Hasaret mi getirmiş? Kendini kanlar içerisinde mi bırakmış? Kendi elbiselerini kendi mi yandırmış? Ya kendi elbiselerini yakmamış. Öyle yapma gibi bir şey yok. Dedim ya ülkesine bırakıp geri geldi. Ondan sonra bunu bir süre sonra terminalde yakalamış kardeşim. Aa neyse yanlış bir şeyini görmüş ve ondan sonra bütün evet, bunlar başlıyor. Evet. Evet otogarda yakalamış onu. Yanında birisiyle beraber. Sinirlenmiş ve arabayı çekmiş atmış. İşte bak, bak. Ben Türk medyasının yazdığını okuyorum. Gözyaşlarıyla yardım istedi. Yani bunlar bu Türk medyasının yazdığı da mı yalan? Medyada ne yazmış? Nasıl yazmış Hoşgeden Hanım? Açılmışlar burada. Nasıl? Burada valinin önünde menden bu özde Nesrin değil, bu Aysun Hanım telefonda karşılan Nesrin adına verilmiş. O Aysun'du. Aysun. Belli belli o Aysun'du danışan. Bu... Bir de ki bu valinin önünde ben sığınma evinden çıkıyorum. Şimdi şöyle hanımefendi medya kadının beyanına göre geçmiş haberlere. Ben tek taraflı geçmiş. Ben sığınma evine gidirem. Sığınma evinden çıkıp uşağdan devlete gelirem valiliğe ki ya beni yardım edin. Para verin. Uşak hasta falan şeyde, sığınma evinde yiyip içebilmir. Beni bir düzenli otele yerleştirin. Orada da Türk devleti öz devlet oteline beni yerleştirmeye beni dedi valiliğe yönlendirdi. Ben valinin önüne gidende bunlar ben validen çıkanda beni valinin önünde dövüller iki bacısı memur işçilerdi ikisi de adliyede işleyir. Bir de Ümit Bey beni dövüp orada uşağı memelimden kaçırdı aparırlar. Günlerle uşağı beni göstermediler. Ve bunu da Türk medyası yazıyor. Bunu da Türk medyası orada çekir ki bir Azerbaycanlı kadın gözyaşlarının içerisinden uşağını kaçırdılar. Ben diye bak. Aha. Böyle olup yani olay. Onların hepsi bana attıkları bunların iftirası bu ki menden uşağı alsınlar. Eğer menden böyle bir şey, siz de bilirsiniz ki Türk devleti tükten tırnağa kadar kadının her şeyini izleyir. Doğru. Ben eğer uşağı mene verilirse. Bir de hanımefendi eğer adliyede çalışırsa bunu benden daha da iyi bilmesi gerekir. Yani eğer hakikaten de Esmira söylenilen kimiydiyse o zaman bu çocuğu buna nasıl vermiş Türk mahkemesi? Hanımefendi eşidir görüş mi? Günü aldık mahkemeden. İki hafta dedir bir buçuk saat görme hakkı var. Siz şimdi onu oraya götürdünüz. Babasının çocuğunu görme hakkını nasıl alabilirsiniz? Nasıl görecek çocuğunu? Kimse babasından çocuğunu hakkını almaz. Baba istediği zaman Azerbaycan'a gelip çocuğunu görebilir. Tam da Azerbaycan'a neden gelsin ki? O zaman bu kadın neden Türkiye'ye gelsin ki? Bir dakika. Tamam o çocuk kalsaydı sizin kardeşinizde, abinizde. Bu kadın Türkiye'ye mi gidip gelmeliydi çocuğu için? He? Alo? Duyuyor musunuz beni? Ben diyorum ki... Sesiniz gidiyor arada. Bakın ben diyorum ki... Evet. Tamam. Evet. Anne de... tamam eğer Türk mahkemesi çocuğu kardeşine bu kadının elinden alsaydı, çocuk Türkiye'de yaşasaydı... Çocuğu için evet. Görüş anneye de verilseydi, anne Azerbaycan'dan nasıl Türkiye'ye gidecektiyse baba da Türkiye'den gelsin Azerbaycan'a çocuğuyla görüşsün. Biz o şekilde de biz konuştuk iki tarafla Esmira ve kardeşimle. Hani istediğin zaman gidip gelebilirsin, çocuğu istediğin zaman görebilirsin dedik biz ona. Yoksa ya siz nasıl senin kardeşin Ümit Bey gelemiyor, bu kadın mı gelip gidecek Türkiye'ye? Niye Ümit Bey Azerbaycan'a gelmiyor? Yok. Tamam bu kadar nasıl işi gücü var nasıl gelebilir ki adam? Bes bu kadın nasıl gelecek oraya o zaman? Anne nasıl bir kadın nasıl gelip gelecek oraya?
Duyuyor musunuz beni? Alo. Alo. Efendim, efendim, hanımefendi. Yani değilim. İş yerim değil ya, gidiş. Aha. Alo. Ya iş yerim değilse o yüzden şey yapamadık. Tekrar edebilir misiniz? Ben derim ki bu senin kardeşinin işi gücü var. Gelemiyor. Bes bu kadının işi gücü yok mu? Gelsin Türkiye'ye geçsin çocuğunu görmek için. Vallahi orasını bilemeyeceğim. O zaman bir baba eğer çocuğunu isteyirse Azerbaycan'da gelip görebilir. Kadın da ona hiçbir şey söylemiyor. Tamam da o buradayken çocuğunu göstermiyordu. Kardeşim oraya gelse çok mu gösterecek? Mümkün değil. Zaten onun derdi çocuğu alıp gitmekti. Bakın ben size derim. O bura gelende bana bildirsin o çocuğu görecektir. Tam hanımefendi. Gelince bize kim gösterecek orada? Kimi muhatap alacağız? Siz gelerken bize deyin o görüşü biz teşkil edelim size. Siz mi aracı olacaksınız? Evet biz yardım ederiz size. Tamam o zaman. Yani söylenme kardeşime. Bu kadın sen çocuğu izin vereceksin ya. Belli belli ben çocuğu izin veririm babasına görüşme. Ben Türk devletinde de yaşayanda ben o babasından ayırmamışım ki Türk devleti izin vermirdi. Türk devleti kendisi. İzin yani vermirdi babasının uşağına görüşmeye. Gidip adliyede bile evrak mahkemeye karar çıkarttırmış ki ben uşağımı görmek istiyorum. Onda cihaz olduğuna göre, madde bağımlısı olduğuna göre çocuğu ona göstermediler. Ben kimim ki devletin karşısında? Evet. Devlet ne karar verirse ben onun karşısına baş eğerim yani her zaman. Duydun mu? Duyamadım böyle şey geldi. Uzaktan geldi ses. Yani diyor ki devlet kendisi istemirdi ki kardeşini çocuğuyla buluşsun çünkü madde bağımlısıydı. Hayır efendim öyle bir şey yok, uydurmasın lütfen ya, lütfen ya. Kaç yaşında bir kadın ya. Ya başka daha kötülemek için biliyor ki neler yapsın. Ya ayıptır, utanmıyor. O çocuk ya burada getirmemişim ama her şey elimde var. Benim o kadar senetlerim var ki Türk devletinden. Bu defa hepsini getiririm, hepsini gösteririm yani burada. Hatta Aysun hanımsız, Nesrin hanımsız bilmiyorum. Hansınız? Aysun hanımdı danışan, Nesrin Aysun değil. Nesrin adından hanım danışır. Kadın değil ki, yani Esmira hanım değil ki, ben barışmak da istiyorum eğer tedavi olunursa. Alo. Ben tam anlayamadım Kuşke'den kalın. Bir daha söyleyebilir misiniz? Yani değil ki eğer kardeşiniz tedavi olunursa hanımefendi onunla barışabilir. Yani Kuşke'den kalın. Bunlar ikisi beraber otursunlar, bir iletişime geçsinler, konuşsunlar. O çocuğa da günahtır yani. Çocuğu tabii bir eşya gibi, eşya gibi alıp götürmek olmaz yani. Ya, Allah var yani. Burada Hoşgeldin hanım. Şimdi şimdi kadın olduğu için tamam, kendini bir şekilde sesler değişti. Bir saniye. Bir saniye. Sesler değişti. Nesrin hanımdı. Sesler değişti. Sizin de hangi hanım oldunuz? Nesrin hanımdı. Öbürü büyük görümcem Aysun hanım idi önceden danışan. Benim kızlarımla bağlı. Benim burada kızlarımla onlar danışmanlık yerleri yoktu. Onlar burada uşağları var, neveleri var, torunları varsa Ümit Bey'in kızından danışabilirler. Menden danışabilirler. Benim burada evlatlarımı karıştırma. Ben burada sizden danışsam çok şeyler danışarım. Ama o uşağı xətir eləyirəm. Sabah siz o uşağın yanına gələndə, heç olmasa görüşəndə biraz da olsa üzümüz üz-üzə gələcək. Heç olmasa utanmayalım. Nesrin hanım. Nesrin hanım. Efendim. Ben belki biz Ümit Bey'le konuşak. Ümit Bey tedavi olunsun. Çocuğun hatırına bir araya gelmek. Yani siz kendisiyle bir görüşseniz Hoşgeldin hanım ben bir şey diyemem. Kendisiyle görüşün gerekirse iki tarafı da bir araya getirin. Yani siz bilirsiniz ben bir şey diyemem. Yani siz de bir bacı olarak bir abla ne bileyim bir kız kardeşi tamam, olarak. Tamam üzerinize ne düşüyorsa biz yapalım. Ben bir şey diyebilirim mi? Her zaman bu Nesrin hanım bana destek olup evinde barındırıp kardeşinden kaçırdıp onun evine gitmişim polisi bile çağırıp ki bu adam sana zarar yetirer git
al uşağı da git sığınma evinə. Amma o birinci danışan Aysun xanım həmişə mənim əleyhimə danışıb, mənim uşağıma sahiblənmək istəyib, mənim uşağıma əlimdə... Bunların çocukları yoxmu, uşaqları yoxdur? Onun iki uşağı var, iki var. O zaman böyük... sənin uşağının eni? Necə uşağı var, onun böyükdür yəni uşaqları. Bir əskərliyini bir... Hay xanım, kifayət qədər, siz nə danışırsınız? Mən bilmirəm, xoşqadam xanım. Uşaq istəyəcək, çox istəyəcək, o nə deməkdir? Uşaq istəmək başqa şeydir, xalasıdır. Xeyr, mən onu demək istəmirəm. Xalasıdır, istəyə bilər, sevə bilər. Amma mənim əlimdən uşağı alıb deyir ki, mən baxım, mənim uşağımı qaçırtdı Aysun xanımla, Nəsrin Mümit bəy, aparıb başqa qohumlarına verdi. Para qarşılığında uşağımı gizlətdilər. Bütün komissərlər, hakimlər, hər kəs evlərə basqın yaptılar. Uşağını tapa bilmədilər. Nəsrin xanım mənə kömək edir qalmağa. İndi dəyişdiniz, deyirsiniz ki, uşağı əlimdən aldı. Bəli, olub da Nəsrin xanım ondan sonra mənə kömək elədi ki, mən onlardan şikayətçi olmuşdum. Mən onlardan ərzə yazıb diləkçə vermişdim. Onlar gəldilər, mənə dedi ki, xahiş elədilər. Mən onların şikayətini geri götürdüm ki, o uşaq, yəni onların da, yəni uşağın hörmətinə görə götürdüm yəni mən. Amma Nəsrin xanım həmişə mənə, yəni bu uşağı qaçırtandan sonra mənə kömək eləyib, xanım, məni qoruyub. Amma o Aysun xanım yox. Ay xanım, bəs sizin o danışdığınız padruqalarınız, sizin həyat yoldaşınızdan üstünüzdür mü ki? Mənim heç bir padruqam olmayıb. Orada mənim padruqam olsaydı, mən bugünkü gündə Xoşqədəm xanımın xahişilə, ricasıyla bütün konsolluğumuzu ayağa qaldırıb, mən bugünkü gündə burada olmazdım. Yaxşı, məqsədləri uşağı qaçırmaq idisə, məqsədlərinə çatdılar, uşağı qaçırdılar. Sizdən nə istəyirdilər? Məndən heç, mənə istəyirdilər ki, çıx get vətəninə də, uşağı bizə ver, uşağı axtarma. Çıx get vətəninə, uşağı biz saxlayacaq, biz baxırıq, böyüdəcək. Buna görə məndən uşağı almaq istəyirlər. Mən də uşağım üçün mübarizə apardım. Döyüldüm, məni görümcəm figən bilə məni döydü. Polisdə, karakolda bizim şikayətlərimiz var. Mən yəni boş-boşuna bura alım uşağımı gəlməmişəm ki, devlətin qararıyla, devlətin köməyi ilə mən buradayam. Yox, xanım, siz bu haqq hüququnuzu müdafiə edən bir xanımsınız. Burada bir məqam var, üzr istəyirəm. Nəsrin xanım. Mən Xoşqədəm xanım. Məni eşidirsiniz yəqin. Siz ümidin tədavi olunub çocuğu üçün barışacağına evet. inanırsınız mı? Evet. Ben Ümit yani, Bey'le danışabilir miyim? Şimdi Başkan Hanım, şimdi iki doğrusu bunlar birlikte de kavga da etseler, birbirlerini seven iki insan var. Arada bir bala bir yavru var. Ha ikisi okulu insan gibi konuşurlarsa bence o saklıya bulurlar. Ha ben de üzerinde ne düşürse ben de ben de hazırım. Ha Esra beni bilir. Her türlü yardımcı olursa yine de olurum. Elimden ben yaparım. Esra beni bilmesini de bilir. Ha Esra. Nəsrin xanım mənə dedi ki, sonuncu dəfə, keçən Lafrel ayından buradan getdim mən. Mən atam ağır xəstə idi, dedi ki, qızımı görün. Mən gəldim, mənə uşağı vermədilər, mən uşağı orada qoydum, gəldim. Aysun... Mən görə bilər miyim də, yəni görüntülü ümidlə danışa bilərəm mi? Şu an bilmiyorum ki nerede. Ben iş yerinden görüştüğüm için sizinle bilmiyorum. Aysun'la beraber mi çalışırsınız? Elbette ikisi bir adıyla evet, çalışırlar. Evet, beraber belli. Çalışıyoruz, doğrudur. Görüntülü yığında Ümit Bey, ben sizinle sağollaşacağım. Sizinle sağollaşacağım ve bize gelen bir şekil var. İnanın mənə ki, dəhşətdir de. Yani efirə vermeyin, xahiş edirəm, bu qaydalara əməl edirəm her zaman. Baha. Amma bunu efirə verməyin dediyim kimi. Burada nədir? Danış mənə. Burada biz may, iyun ayında artıq mənim şikayətlərim var idi. Bunu cəzə evinə atacaqdılar. Onu mənim qızılqanlar içində qoyduğuna görə mənim şikayətlərimdən dolayı bunu artıq cəza vermişdilər. Mənə həmin o Nəsrin xanım məndən xahiş minnət elədi ki, sən gəl diləkçəvi geri götür, mənim qardaşımı həbsxanaya atılmasın. Ortada qız uşağı var. Aha. Mən Nəsrin xanımı dinlədim. Neyi dinlədim? Anam böyük olduğu üçün anamın sözünü dinlədim. Anam dedi ki, evində qalırsan, gəl sən Nəsrin... Hər nəysə, sonra? Sonra biz ayrı evə çıxdıq. Mən bunun bu qədər maddə kullandığını görməmişdim. Mən bunu yaxalayırdım. Biz ayrı evə çıxanda bunu gördüm ki, əlində şüşə var, nə var, bunu gördüm. Sonra bu evdə daima içdi bunu. 3 ay biz bundan, sentyabr ayına qədər bu 3-4 ayı bu içdi beləngimiz. Mən buna dedim ki, gəl sən artıq bunu atkinən, bizim ortada bir uşağımız var. Sən bunu içsən, bizə zərər verəcəksən. Sonra həmin bizim ətrafımızda olan qonşularımız mənə dedi ki, Esmira, devlət bilə mənə dedi ki, Esmira, al uşağı, qaç git buradan. Bunu içənin sonu yoxdur. Yox, burada da deməli həmin maddəni istifadə edir. Bu bizim kirayə qaldığımız evdədir. Martın 5-i babası bizi o evdən qovduğuna görə biz kirayə çıxdıq.
Gəldik, bu maddə kullanır burada. Mən də dedim ki, uşağın da o həmin günü məhkəməmiz var idi. Dedim, mən əlimdə dəlil sübut olmaq üçün uşağımı ala bilmək üçün. Mən bunu çəkəcəm. Bu içir buna. Nədir orada, çekir. Mən eşitini görmürəm. Nə var? Niyə, əlindəki ona, camı görmürsünüz? Babacan var əlində. Görünməsin deyə. Görünməsin deyə nə edirlər ona? Yəni, onsuz defilə getmir, açıq da göstərə bilərdiniz. Aha. Hə, uşağın yanında o maddə içir. Mən də deyirəm ki, mən evdə qız uşağı böyüdürəm. Yəni, bunun tüstüsü, bunun, onun tüstü olur o. Elə ki, bir siqara tüstüsündən də kötü bir tüstüsü olur. Mən deyirdim ki, uşaqdır da günahdır, balaca qız uşaqdır. Əlbəttə uşağın qarşısında bu necə sürər? Bəlkə əlini o maddəyə sürər, bəlkə ağzına sürər. Mən uşağı daimə qoruyurdum. Onun yanına mən onu ayırmırdım, yəni gözümə. Mən uzanmışam o qoltuqda, oturmuşam, onu oradan çəkdim mən. Elə bir ki, Allah mənə dedi ki, bunu çək bir onu. Çək onu. Mən onu çəkdim. Yaxşı, bəs o görmədi ki, sən onu çəkirsən. Görmədi, hətta həmişə mən telefonu əlimdə belə tutanda məndən qaçırdı. Deyirdi, birdən Esmirə, mənim şəkilimi çəkərsən. Esmirə, mənim şəkilimi çəkərsən. Mən deyirdim, yox, mən elə şey eləmərəm ki. Amma mən bunu çəkmək məcburiyyətində qaldım. Niyə görə? Qızımı qorumaq üçün elədim. Yox, düzgün eləmsən, uşağı qorumaq üçün məncə düzgün eləyib. Niyə? Nə oldu, Ramal bəy? Allah deyib ki, çək onu. Yox, düz eləyin. Bir dəqiqə icazə verin. Cümlədir deyə işlədirəm mən onu. Niyə? Yox, burada bir məqam var. Özünüzə sərf eləyən şeyləri götürüb çəkmişsiniz, sərf eləmək şeyləri çəkmişsiniz. Ümit bəy. Ümit bəy, siz haradasınız bu dəqiqə? Ətrafı göstərə bilərsinizmi mənə? Araç dəvşanıyım. Buyur, abla. Çünki maddə... Yo, bura Türkiyədir mi? Dedim abla. Yox, mən görmədim. Bura Türkiyədir mi? Yəni... Gördünüz mü abla? Aha, aha, evet. Amma polis məmuru... Evet. Polis məmuru Azərbaycanda olduğunuzu deyib. Ablacığım, benim yurt dışı yasağım var. Ben yurt dışına nasıl çıkabilirim? Kurban olayım sana. Yurt dışı yasağım var benim, devlette. Anladın mı abla? Yaxşı. Kurban olayım sana. Ümit, şimdi bir yerde dayanabilirsen mi? Can abla? Bir yerde dayanıp benimle konuşabilir misin? Abla, an eve çıkıyorum. İki dakikada ben evdeyim. Rahat konuşayım. Karın barışmak istiyor seninle. Eğer tedavi olunup sağlığına qovuşarsansa, pis vərdişlərdən, kötü vərdişlərdən uzaq olarsansa, Esmira səninlə barışmaq istəyir. Nə oldu? Biz bayaqdan Ramal müəllim deyir ki, qadına ki, bəs bu olmaz o. Məsələ burasındadır ki, ortada qərarlar var. Qərar verilərkən bütün sübutlar araşdırılır. O da öz başına deyə bilməz ki, qərar var. Xanım nə deyir? Deyir, mənim polis məmuru arayıb ki, zəng eləyib ki, bəs Ümit Azərbaycanda da özünü orada qorur. Bəlkə də Ümit Azərbaycanda. Hayır, Ramal bəy. Necə inanaq bu qədər faktlar var. Və bu araşdırılır. Bir dəqiqə. Araşdırılıb ki, bunun yekununda qərar verilib. Və üzr istəyirəm, foto şəkildə də görsənir ki, indi düzdür, o da sübut kimi qəbul oluna bilməz. Amma hər bir halda. Əlimdə o qədər mənim evraqlarım var. Harada da? Gətirəcək təqdim edəcək. Neçə gündür buradasın, niyə gətirmişsiniz? Mən onları istəyirəm, bilmədim ki, onları. Niyə bilmirsiniz? Çox yaxşı bilirsiniz. Xanım, təqdim edin. Qərarı neynirsiniz Türkiyədən? Mən xahiş edirəm, Xoşqadam xanım, bir dənə çox üzr istəyirəm. Bu xanıma zəng elə polis məmuru nömrəsini bir dənə biz yığaq. Polis məmuru ilə məşğulsunuz. Elə bir şey yoxdur axı bu xanım yalan danışır. Ramal müəllim, qulaq asın. Sənəd gətirəcək və orada da təsdiq olunur ki, bunun mənə maraqlıdır o polis məmuru kimdir? Türkiyədə hərəkətlər atanın icazəsi olmadan heç bir uşağı çıxardıb gətirmək olmur. Gör atanın vəziyyəti nədir ki, Türkiyə dövləti uşağı ananın qoltuğuna verib göndərməz Azərbaycana. Biz atanın vəziyyətini bilirik. Bəs ananın vəziyyətini niyə danışmırıq? Ananın vəziyyətindən çox yalan danışır. Ananın vəziyyətini danışmırıq. Ana da yalan danışır. Efirdə də xanım dedi ki, mənə yoldaşım yazıb ki, mən Azərbaycandayım. Amma halbuki mən belə baxıram ki, dünən siz özünüz deyirdiniz ki, mənə yazdı göstərdə. Hətta Xoşqadam gəlin göstərdi ki, sizə də yazıb. Yəni, mənə yazıb da, mənə yazıb. Bax, mən telefonumu gətirim, verin də qamı mən nəzərə çatdırım. Əgər xanımı o günə qoyan insan, kişi xeylağı sizcə, yalan demirəm axı, mən heç vaxt yalan göstərim. Bu polis mənə yəni onun ruhu, çıxdı. Başı yerində deyilsə, polis Ankara'dan zəng eləyib ki, Ümit bəy qarşı tərəfə keçir, Esmira diqqət et kəndinə.
Qarşı tərəfə keçirəm. Mənim zəng vuran sizə özünü məmur kimi təqdim eləyirsə, bu sizin problemdir inanmağınız. Orada Türkiyədə elə bir şey ola bilməz. Türk ədaləti, Türk polisi sizə niyə zəng vursun ki, adam sərhəddə keçməyə icazəsi yoxdur. Bəli. Olsa yenə hə, siz deyən idi. Rəvan bəy, adam qorumada idi qadın. Hər bir halda bəli, olan sözlər, deyilən sözləri çox. Nömrəyə zəng eləyin, şey həmin adamdır. Mənə qadındır, ümit bəy kələfçə bağlayıb, mənə cihaz verən Ankara'dan arayıb. Qoruma edən adamdır. Bəşi adamın çıxmaq icazəsi yoxdur, nətər çıxdı. Polis bəli, eləməz bu mənə azından. Bəlkə qorumadır. İsmi nə? İsmini bilmirəm, Ankara'dan polisdir. Ya canım, sənə məmur, polis məmuru nəzarət edir. Sən adım bilmirsən. Yo, adım mən demir, mən bilmirəm. Mən indi kimi çağırım? Bu Ankara'dan... Siz Esmira ilə bağlı deyin, o özü danışacaq. Bu iş nömrəsi, bu mobil nömrə deyil, bu... Karakol nömrəsidir. İşini... Polis... Alo. Alo, merhaba. Azərbaycandan arayıram sizi. Esmira'nın işi ilə ilgili, Esmira ilə bağlı sizdə bir iş var. Esmira adlı bir qadın çocuğuyla Azərbaycana bu günlərdə keçirdi. Siz onu aramışsınız. Esmira, evet, aramışsınız. Kocan Ümit Bey Azərbaycandadır, kendini koru demişsiniz. Azərbaycanda. Ümit Bey'in konumu Türkiye'de gözüküyor ve hatta şu an Erzurum'da yani. Daha yeni konum vermiş. Yani Ümit Bey çıkamaz Türkiye'den değil mi? Yok, Türkiye'de şu an kendisi yani çıkacak olsa bizim haberimiz olur. Yani çünkü bu adamın yurt dışı çıkma yasağı var değil mi? Yani çıkmadan önce bize haber vermesi lazım. Evet, an. Ben de onu söylüyorum. Yani çıkmadan önce size polise bilgi vermesi gerekir. Evet, evet. O zaman bu kadına buradan arayıp kim söylemiş ki Ümit Bey yurt dışında kendini koru diye? Hanımefendi bir dakika, masasına ben sorayım. O şekilde bilgi vermiyoruz biz normalde de. Aha, çok teşekkür ederim. Lütfen... Çünkü kadın çok heyecanlı. Burada beni öldürecek. Yok, şu an hani benim gördüğüm Türkiye'de de o şekilde bilgi biz vermeyiz yani. Ben masasını atlayayım. Onlar bir konuştular. Aha. Tamam. Tamam. Kendisi atlayacağım, bir dakika atlatalım. Hani şu an ben kendisini Türkiye'de görüyorum ama hani soralım bakalım yurt dışına çıkmış mı çıkmamış mı. O şekilde yaparsa yani bilgisi vardır masasının. Ne olur lütfen bize yardım edin. Biz bunu dakik bilmek istiyoruz. Çünkü kadın bizden yardım isteyir. Kocam Azerbaycan'da. Neyi oluyordunuz? Nasıl? Esmira Hanım'ın neyi oluyordunuz siz? Esmira'nın... Esmira gel bura kendin danış. Esmira kendisi buradadı. Sen sor. Ümit tamam, neredeydi diye. Merhabalar. Benden rica etti. Siz bugün benim Türkiye'de o nömrəmə zəng eləmişsiniz. Söylemişsiniz ki Esmira Hanım bəs Ümit Bey karşı tarafa geçir. Dikkatli olun. Yani Azerbaycan'a geçir. Ben de... Yani, hı-hı. Hani arayıp bilgi verdik de bu şekilde, o yüzden böyle söylemişlerdi. Şu an telefonu kapatmış. Ben hani telefonu size bilgi versin, olur mu? Belli belli, doğrudan da da. Tamam. Tamam. Hatta kalın, bekleyin bir dakika. Tamam, bekliyoruz. Belli. Belli, İzdil. Alo. Buyurun. Merhaba. Merhaba, buyurun. Esmira Hanım buradadır. Kocası Ümit Bey'in Azerbaycan'a geçmesiyle bağlı bugün haber vermişsiniz. Kadın çok heyecanlı. Evet. Kocam gelip bana bir şeyler yapacak dedi. Bu Esmira Hanım yurt dışında, doğru mudur? Doğrudu. Tamam, şu an bir olumsuz durum yok değil mi? Kendisiyle görüştünüz mü siz? Kendisi buradadır. Bir siz isterseniz siz de konuşun. Yanınızda mı? Evet, evet. Merhabalar. Tamam, verir misin siz zahmet? Buyurun. Merhabalar. Düşünüz değil mi? Belli belli, ben Esmira Hanım'ım. Bu günler beni aramışsınız, söylemişsiniz. Esmira Hanım, doğrudur. Şimdi bu karşı taraf var ya Ümit. Belli. Sizin bu evin oradan geçtiğini
bilgisini verin dedim. Zaten yurt dışında olduğunuzu biliyorum. Gerekli işlemleri yaptım, şansa bilginiz olsun tutanak olarak. Mahkemeye göndereceğim artık. Mahkeme kararı bilginiz olsun, tamam. Tamam, teşekkür ederim. Yani Azerbaycan'da... bu arada ne zaman dönüyorsunuz acaba Türkiye'ye? Var mı öyle bir düşünceniz? Hele ki düşüncem, karar vermemişim. Yok, hele ki Azerbaycan'dayım. Yani uşağı verdiler bana. Çocuğu evet. Mahkemesinden kararıyla uşağı yurt dışına çıkardılar. Yardımlarıyla. Siz önünüzde bu bilgini biliyorsunuz. Bana dediler biz onlara haber verecek. Tamam, teşekkür ederim. Evet, evet, doğrudur. Sağ olun. İyi günler. Tamam. İyi günler. Tamam, size, sağ olun. Yani göründüğü kim? Ortada besleyirdin ki. Besleyirdin ki. Deyir Azerbaycan'dadır. Bəs hanı adam deyir, mən elə bir şey deməmişəm. Bu adamın kələpçəsi var. Bunun keçdiyi hər bir yerdən hardan hara keçir. Polis onu izləyir. Bir dənə qısa bir ara, qısa bir araya çıxaq. Təkrar dönəcəyik kanala. Vallahi Esmira, özün de gördün, özde her şeyi de bilensen, maşallah kanunları filan da hamısını bilirsen, şimdi ümitle danışacağız biz, barışık istiyorsan. Barışık, öyle barışık yok da, yani ki uşağı görmek Esmira, için. Esmira, bir şey diyeyim, biraz önce bizim değerli doktorumuz, Günay Hanım, buradan da salamlayıram. Temennasız her zaman bizim yanımızda oldu. Ben seni seher ora göndermiştim. Açıkçası çok özür istedim. Tamaşaçılar beni bağışlasın. Belki bunu demek düzgün değil ama her şeyi öz adıyla çağırmak lazımdır. Bugüne kadar ben düşünürüm ki benim birçok səhvlerimin birinci növbədə səhvim olub ki, hiç zaman yani biraz utanmışam, neyse ayıptı dememişim, səhvlərin üstünü ört bastır eləmişim. Ama insan eşitdiyi anda elə səhvi yüzüne deməlidir ki, ikinci dəfə səni aldatmasın. Sən burada mən xəstəyəm, mən nəyəm, mən göndərmişəm. Açıqcası o qədər ürəyim sıxıldı, elə bildim onkoloji xəstədir. Allah uzaq eləsin. Qızım, səni göndərmişəm doktorun yanına, sən estetik əməliyyatlar istəyirmişsən. Yox, xoş qədəm xanım, məni müayinə etdi. Bu nə rezalətdir? Kızım, senin bu dəqiqe, ben sana göre ağlamışam. Bəli, Xoşqədəm xanım, siz efirdə de dediniz. Mən orada muayene olmamıştım ki, mən size gələndə dedim ki, Xoşqədəm xanım. Yox, tamam da, getdim muayene olundu, sən sonra estetik əməliyyat istəmişsən. Deyə bilmirəm efirdə mən bunları. Əgər Günay doktorun kızım, sənin yani qarnının böyük veya küçük olması önemli değil bu dəqiqe. Bu dəqiqə sənə önəmli, sənin o az yaşlı qızının taleyidir. Təzədən ərə getmək istəyirsən, ay bacı? Yox, dedim ki, əgər o əməliyyatla sən onu dedim götürmək olar. Yox, Esmira, bax qızım, bunu mən deməyəcəkdim. Biz bu boyda sənin uşağın üçün həyəcan keçiririk, əziyyət çəkirik. Mən, inanın mənə ki, mənə bizim əməkdaşlar deyəndə o xəstədir. Mənim bir kişim, bak o kızlarına mən necə yalvarmışam, bir Allah bilir ki, ananızı bağışlayın, özü də şahiddir, bilir. Mən elə bilirdim, ağır onkoloji xəstədir. Göndərmişəm bizim onkoginekologumuz Günay xanımın yanına. Məlum olur ki, kız... Başqa şeylər istəyirmiş. Mən dəli olmaq dərəcəsinə çatacağım. Mən dəhşətə gəlirəm, İsmira. Yəni, bax, İsmira, sənin bu da iki, bir dəfə həyatda hər bir insanın səhvi var. Mən də daxil hamının. Amma insan səhvi bir dəfə eləyər. İki dəfə eləyər. Üçüncü dəfə səhv etməz. Sənin iki qızını attın. Burada gəlin etiraf edək. Biz Azərbaycanda yaşayırıq. Biz Azərbaycanda yaşayırıq. Biz dünyanın hansı ölkəsindən nəyi öyrənsək də filan ölkədə bu var filan. Bizim bir bu milli dəyərlər var. Düzdür, bu sözü də adiləşdiriblər. Ham elə durur,
özü də bilmirəm. Milli dəyərdən danışır, adət-ənənələrdən danışır, amma onun heç birinə rəyət etməyən insanlar var. Amma yəni biz azərbaycanlıyıq da. Sən qızlarını ərə vermisən? Ər evində bəlkə 100 dəfə o kişilər onun başına vurub ki, sənin anan bu yaşda, sənin anan belə. 100 dəfə mən əminəm o qızların başına vurulubdur. Bəli. Vurulub. Çünki biz... On. Var da. Sən indi gəlmisən. Bir uşaq, bir, bu da qız uşağı. Buna da yanıb tökülürəm ki, Allah gərək... Bütün nə ki qızlar var, hamısını mənə verir. O həll olandan sonra da Xoşqan xanım. Elə Azərbaycan. Yox, indi bu üçüncünü də sən. Heç olmasa üçüncünü düşündə. A sən bu dəqiqə plastik estetik əməliyyat düşünən vaxtındır. Bu dəqiqə sən deyəndə ki, mənim ərim, mən bax belə əlim ürəyimin üstündə mən düşünürdüm ki, polisi yığım, bu qızı aparım, bu qızı aparım öz evimdə saxlayım. A sən belə qorxu içində plastik əməliyyat düşünürsən. Nə danışırsan? Biz sənin dərdini düşünürük. Sən kimi düşünürsən? Daha sözü sonra da deyirlər ki, niyədir? Bəs yaxşı, mən necə susum? Mən səsim batır artıq. Haqlısınız. Əgər siz susaydınız, Esmirə xanım sabah buradan deyəcəkdi ki, Azər doktoruna danışın, bu səfər də burnumu əməliyyat elətdirirəm. Yəni, inanın ki, elə olacaqdı. Yaxşı ki, də deyirsiniz, biz bunları bilirik. Yəni, gəlib burada timsah gözyaşı tökməyin bir mənası yoxdur. Yəni, bir... Sizin yerinizdə, sizin övladınız biz fişirəkəsi deyilik ki. Biz hansı sözünə inanaq indi? Bayaqki mövzuda qalmışam, elə mən Xoşqanım xanım. Bəs deyirdiniz ki, polis mənə zəng eləyib ki, yoldaşınız Azərbaycanda da özünüzü qoruyun. Bəs nə oldu? Ay, Ramal bəy, onu boyunlarına almaq. Yox, necə boyunlar? Elə şey olar. Yox, polis evranda, Xoşqadan xanım evranda özü gəlib izah edirdi ki, siz mənə zəng vurmusunuz. Xanım, siz niyə təşəkkür edirdiniz? Niyə demədiniz ki, ay, Esma xanım, siz niyə demədiniz ki, özünə? Bəs, ay bəy, bəs mənlə gününüzü danışan da demişdiniz ki, axı, özünü qoru, indi də belə deyirsən. Təşəkkür edin, getdin orada oturdun. Dedim də, dedim ki, siz zəng eləmişsiniz. Demişsiniz ki, Esmirə mənim işlətdiyim nömrəni, mən Türkiyədə işlətdiyim nömrəni başqa bir adamın nömrəsi idi də. Yəni, mən orada Türkiyədə Türk nömrəsi vermirlər. Başqa adam üstünü almışdı, mənə vermiş nömrəni. Mən gələndə də o nömrəni həmin adama verdim, qadına verdim. Kimdir o qadın? Qadın bir... Yəni, tanıdığım bir arkadaş insandı yəni, qadındır da, o da qadın. Bəs siz padurqanız yox idi, nə oldu? O padurqa demək olmaz ki, o mənə bacıdan... Necə yəni, bu sistem o qədər yaxındı ki, öz adını alıb nömrə verib sizə, bu nə deməkdir bəs? Öz adını nömrə alıb verib, ey sizə bu? Mən orada kimsə mənə alıb orada nömrə verə bilməz axı. Yəni, bu insanı tanımırsınız, siz sizə nömrə alıb verən adam. Mən tanıyıram o qadını. Axı, kimdir bu? Azərbaycanlı da Türk vətəndaşıdır, kimdir? Qadın sığınma evində anası Azəri vətəndaşıdır, qadın da oradadır. Polis vermiyib də, bu qadın verib, düzdür. Mən o nömrəni orada işlədmişəm, gələndə o nömrəni qadına vermişəm. Qadın da mənə öz nömrəsi. Sizə bu məlumatı yəni o xanım verdi, düzdür? Bəli, bəli, o xanım... Bəli, niyə demirsiniz ki, mən o xanım verib? Burada deyirsiniz ki, Türk polisi mənə aradı, dedi ki, özünüzü qoruyun. Həmin Türk nömrəsidir də, Türk polisidir də o mənə zəng eləyən. Ay, Ramal bəy, o zənglərin nə əhəmiyyəti var ki, ortada yox bir saniyə, yalan danışsa belə, ortada külünün Gəlin onu yığaq ki, o məlumatı haradan alıb verib. Bəlkə elə bu xanımı yönləndirə xanım deyil, o xanımdır. Bir qərar deyil, iki qərar deyil. Dedi, deyil, adam da dedi ki, polis məmuru dedi ki, mən xəbər vermişəm ki, Esmirə xanım, sizin eviniz mənim Türkiyədəki qaldığım evə yaxınlaşıb. Və bu da deyib ki, kəndini qoru, ümid qarşı tərəfə geçmiş. Qarşı tərəf onun evi deyil, bu da başa düşür ki, Azərbaycana. Bu ucuzluğa gedməyək, Ramal bəy. Problem elə, bu xanımın özü də əmdə. Bu, ümid böyük problemdir. Bu əməliyyat nədir? İndi dur, yavaş-yavaş deyil. Uşağına bax, nə ümid bura gələsidir, gəlsə də mənimlə əlaqə saxlayacaqdılar, bacısı ilə danışdım. Əməliyyatı unut, sənə doktor dərman yazıb. Tamam, Xoşqadam xanım, yazdı, müayinə etdi, dedi, 6 ay bunları qəbul elə, 6 aydan sonra yenə dedik. Bəli, 6 aydan sonra, yəni... Yenə dedi, 6 aydan sonra gələrsən, müayinə edib, baxarıq dedi. Hə, yəni... Onu dedi, hə, mən onunla orada danışdım. Yəni, ümumiyyətlə, əməliyyat haqqında daha düşünmə, oldu mu? Yaxşı, Xoşqadam xanım, siz nə desəz olun? Ancaq, yox, mən nə desəm, yox, qızım, uşağını düşünmə. Yox, Xoşqadam xanım, əlbəttə ki... Mən burada efir bitdi, sizin taleyiniz bitdi, mən sizi unudub, Əli, Vəli, nə bilim, kimsə var da burada, Güldəstə, kimsə dərdi ilə gələn bir insanı alacaq. Bax, indi gəl buraya, qızım, Aytən, sən gəl. Xoşqadam xanım,
bilməsiniz, bu ağlın yoxdur səni. Otur uşağına fikirləşdə. Yox, mən uşağımı fikirləşəmiş. Uşağını fikirləşəmiş. Bak, qarnının dərdin çəkmə də, uşağı fikirlər. A, bəs süründə. Uşağı Türkiyədə qalan Aytən. Mikrofonu götür. Bəli, başqa da bu. Aytən, indi harada yaşayırsan? Tamam ismi. Xoşqədəm xanım, özüm ailəliyəm. Bir dənə 8 aylıq qızım var. Bir dənə neçə yaşın var? 23 yaşındayım. Orada səni mən 16 yaşında qaçmışdın tapanda. Bəli. İndi 23 yaşım var. İndi 23 yaş. Ondan ayrıldın, gəldin burada ailə. Bəli, ondan ayrıldım. Yəni ayrıldım deyəndə onunla mən daha doğrusu ailə qurmamışdıq. Zaksım çəbinim yox idi. Sadəcə tanış olduq. Anasının atasının yanına apardı. Tanış olduq. Biz bir yerdə yaşamağa başladıq. Hardasa 3 ay, 4 ay. 4 ay bir yerdə yaşayandan sonra mən üzr istəyirəm böyüklərimizdən. Uşaq oldu. O uşağa da baxmadı. 6 aylıq hamilə idim. Qapıya qoydu məni. İstəmirəm dedi. Başqa qızlarla danışırdı. Mən də çıxdım evdən. Getdim atamın qapısına. Atam da qəbul eləmədi. Nə tər qəbul eləmədi? Get dedi yoldaşımın yanına, yəyə çıxsın sənə. Mən də o da qəbul eləmədi. Yəni mən də oturdum bir dənə parkda. Yağış da yağırdı, ağlayırdım. Orada bir dənə əmi gəldi. Dedi ki, qızım niyə ağlayırsın? Daha doğrusu gəldi qabağımdan getdi. Dəzən dala qarşı. Bəli, türkdü. Qızım dedi, niyə ağlayırsan? Yəni, dedim ki, əmi belə-belə ağlayaraq dərdimi dedim ona. O da məni aldı götürdü evinə. Dedi ki, qızım, yoldaşıma zəng vururam, gəlsin sizi barışdırım da. 6 aylıq hamiləsən, sən belə olmaz axı. Muhammed də yoldaşımın adı, zəng vurdu, o da gəlmədi. Biz dedik ki, istəmirik, dedi, Aytəni istəmirəm, qəbul eləmirəm. Bəs dedi, atama zəng vururam. Bu həmən əmi, atama da zəng vurdu, dedi, qəbul eləmirəm, istəmirəm. Mən əlaqə saxlamayım. Bu insan mənə köməkli elədi. Düz 4 il onun evində yaşadım. Mən qızımı dünyaya gətirdi. Uşağıma da baxdı, özümə də baxdı. Bax, görürsünüzmü, necə yaxşı insanlar var. Yəni, belə deyim, Xoşqədəm xanım, o insan olmasaydı biz, yəni, çox-çox üzr istəyirəm böyüklərimizdən, biz ölmüşdü, yəni, qızım da məndə, bunu xəstəxana da şahiddi. O insanın sayəsində qızım dünyada yaşayır bu dəqiqə, mənim özüm həyatdayım. Sadəcə, orada mən nətər deyim, tükana gedirdik qızımla, qızım mənə dedi ki, anne, mənə banan al, dedim, yaxşı, gedik banan alaq. Türkiyənin polisləri dedi ki, kimisə axtarırlar, xanımların vəsiqəsini istəyirdi, yoldan gedən xanımlar. Mən də dedim ki, vəsiqəmi itirmişəm, sizə müraciət eləmişəm də. Dedilər ki, xəbər gəlsin. Ondan sonra onlardan da xəbər gəlmədi. Elə qızımı da mənim də, əlimdə də poşetlərim var idi, salafanlarım. Mən alıb götürdülər şeyə, bölməyə. Ora apardılar, dedilər ki, sən aparıq göç idarəsinə, orada qalırsın. Bir ay türmə kimi yerdə qaldı. Uşaqla birlikdə. Bəli, bəli, uşaqla bir yerdə. Sonra məni deport elədilər, uşağımı məndən alırdılar orada. Aha. Mən də yalan danışmıram, nə eləmişəm sonra deyirəm. Mən də oradakı bütün kompüteri zadı vırdım, qırdım ki, yəni uşağımı məndən ala bilmərsiniz. 4 ildir mən uşaq mənim yanımdadır. Hı-hı. Dedilər ki, uşağın vəsiqəsi yoxdur deyə, gömrük bunu qəbul eləməyəcək. Mənə belə deyirlər. Sonra bir dənə vəkil gəldi, mən oranı da vırıb qırıb töçündən sonra mənə dedilər ki, sən 2 illik deport olasansa, yəni nətər deyim, yəni 5 il olasan da, yəni burada şey eləmə. Gəl uşağı ver atasına, özün çıx get. O 4 il olmayan ata ortaya çıxdı. Bəli, ata ortaya çıxdı. Bu dediyim insan, bizə baxan insan, Abdurrahman çağlardı, istəyirsiniz özünə də zəhvir, əlaqə saxlaya bilərsiniz. Vəkil gəldi, mənə dedi ki, uşağı da elə bir nətər deyim, vəkilin də danışma bir təhri var. Da, mən elə başım üstə dur da, elə danış ki, özümü itirdim mən. Yəni, heçdənə, heçdənə. Götürdün uşağı verdin ataya. Yəni, mən vermədim. Məcburla mənə deyirlər ki, ya bu dəqiqə qol çək uşağı verir. İmtina etdin. İmtina etmədim, xeyr. Uşağı ataya verdim ki, ya da 5 il deport olasın, dedi. Bura heç girə bilməyəsin. Yaxşı, uşağı ataya verərkən o ərizədə nə yazılmışdı? Hansı şərtlə ataya verdi? Hansı şərtlə? Ana Azərbaycana deportasiya olur, uşağın vəsiqəsi yox deyə, uşaq Azərbaycana ana ilə gediş eləyə bilmir, məcbur intimasını anaya, atıya verilir. Ataya verilir. Bəli, vəkil belə yazdırdı. Aha, mənim. Verilir, sonra ana gəlib götürəcəkdir uşağına. Yox, elə yazmadı, yazdırmadı heç nə. Yaxşı, bu Məhəmməddir, Muhamməd Əlidir. Bu adam 4 ildə səninlə əlaqəsi var idi? Var idi, belə var idi. Gəl uşağıma bax deyirdim, yəni necə uşağınla maraqlan, atasısan, bu uşaq böyüyəcək, səhər bir sürü. Mən lazım dedi, gedirdi, o qızla gəzirdi, Xoşqədəm xanım, üzü itaxırdı. Səni uşağı qəbul eləməyən kişi necə oldu ki, o köç idarəsində gəldi uşağa sahib çıxdı, mənim üçün maraqlıdır. Oranı onlar zəng vurdu ona. Hədim zəng elədi, o gəlib demədi ki, bu uşaq istəmirəm mən. Yox, demədi.
Uşaq səndə istəmirdi. Bu nə tər oldu ki, orada istəmirdi? Mənə istəmirdi, bəli. Orada bilmirəm təyin, orada nə dəyişdi, necə dəyişdi, bilmirəm. Nə desəm yalan olar. Orada qəbul elədi uşağı. Sonra nə baş verdi? Sonra nə baş verdi? Özüm deport oldum bura. Mənə onda dedi ki, Aytən, get dedi Azərbaycana, mən sənin deport pulu ödəyəcəm, gəl uşağıma baxarsan dedi. Xoşqadam xanım, mən də gəldim bura. Bundan sonra məni əncəl atdılar. Heç bir əlaqə saxlayamadım. Uşaqla hardasa 2 ay danışa bilmədim. Aha. Bu bizə baxan insan Abdurrahman sağlar. Ona zəng vurdum ki, bəs Abdurrahman mən əmi, mən qızımla danışa bilmirəm, xahiş edirəm, ora gedə bilərsinizmi? Onu da əncəl atmışlar, evi dəyişiblər, gediblər Kastamonluya. Bəli, ondan sonra mən burada vəkil tutmaq istədim, vəkillərlə danışdım, harcı 4-5 milyar pul istədi. Sözün düzü mənim imkanım olmadı o qədər. Ora Türk səfirliyinə getdim, ora bura, bir il yarım içi deport olmuşam, bir il yarımda mən uşağımı bura gətirə bilmirəm, axırda da sizə başvurmaq istədim. Aydındı. Dedi axı, vəsiqə məsələsi var, Xavər xanım, danışdı, onu bir saat. Küçədə polislərlə danışdı. 4 il ərzində siz danışırsınız, o atası gəlib uşağı görməyib. Yox, görməyib, amma çox maraqlıdır ki, sonra necə olsaydı. Mən həmişə əlaqə saxlamışam onunla. Bu Abdurrahman amca ailəli idi, yəni yoldaş zat var idi, harada qalırdı? Yox, yoldaşı rəhmət edib. Tək qaldı Abdurrahman amca. Bəs sizin sənədiniz yoxdur, sizi saxlayır, yəni o qanunsuz bir şeydir əslində. Başa düşürsünüz? Abdurrahman amcanın neçə yaşı var? 60 yaşı var. Hə. Zəngimiz var. Qısa bir aradan sonra amma kanalı dəyişməyin. Aytən övladına qovuşmaq istəyir. Davam edirik. Aksiyalarımız var. Həziz tamaşaçılar, bu aksiyalarda iştirak edin. Nevropatoloqumuz Jalə xanım Qarayevanın yanında bizim həftənin 6 günü aksiyalarımız var. Bütün nevroloji problemləriniz, baş ağrısı, miqren, epilepsiya, baş gicəllənməsi, beyin qan dövranı pozğunluğundan əziyyət çəkənlər zəng edirsiniz. 050-663-050-363-1002-yə Jalə xanım Qarayevaya Sənax Daramın adından zəng edənlər ümumi müayinələrə xüsusi endirimlər var. Neyrocərrahımız Əli Osman Qədimbəyli bizimlə birlikdədir və qeyd edeyim ki, icbari sığorta ilə artıq əməliyyatlara start verilibdir. Yəni əlinizdə, barmağınızda uyuşma, keyləşmə varsa, karpal tunel xəstələri var, bel yırtığından əziyyət çəkənlər artıq icbari sığorta ilə Əli Osman Qədimbəylinin yanında əməliyyatlara start verilib. 055-296-66-68 əlaqə nömrəsidir. Aytən Səfərova bizim dəyərli ginekoloqumuz. 10 il, 20 il, 30 il uşağı olmayanlar. Aytən xanım 25 may Göranboyda Medilife klinikasında olacaq. Müraciət edin, qeydiyyatdan keçin. 050-455-82-82 əlaqə nömrəsidir. Oftalmoloqumuz Cahid Şahbazovun da yanında aksiyalar var. Öncə bu məlumatı vermək istəyirəm ki, icbari sığorta ilə, icbari tibbi sığorta ilə mirvari suyu əməliyyatlarına Cahid Şahbazovun yanında deməli start verilib və bu arada deməli şəkərli xəstələrdə göz dibi qanaması, göz dibi qopması əməliyyatı istəyənlər, yaxın uzaq görmənin bərpasını istəyənlər, tikişli çəpli əməliyyatı, eksmer lazer əməliyyatını istəyənlər 050-805-1515-ə zəng etsinlər, çünki Cahid Şahbazov da 25 may Göranboyda Medilife klinikasında olacaqdır. Zob doktorumuz Xəqani Həsənov həftənin 5 günü Bakıda sizləri qəbul edir. Zəhər zob, düğünlü zob, hamiləlikdə zobdan əziyyət çəkənlərə bir məlumatı da verin və qeyd edim ki, bu aksiyalar hamısı sizin üçündür, yararlanın. 15 may Şəmkirdə olacaq, yəni sabah doktorumuz Şəmkirdədir, 16 may Salyanda, 22 may Gəncə, 23 may Bərdə, 30 may Lənkəran Medlandiya klinikasında olacaq. 050-603-81-82 əlaqə nömrəsidir. Beynəlxalq Təhsil Mərkəzinin çox gözəl bir aksiyası var. Bu il bu mərkəz vasitəsilə, yəni heç bir imtihan vermədən Türkiyə, Rusiya, Ukrayna, Gürcüstan, Avropa ölkələrində ən yaxşı universitetlərə qəbul oluna bilərsiniz və qəbul olunan 50 tələbəyə təqaüd veriləcək. Bu aksiyadan yararlanın. 051-401-4443 əlaqə nömrəsidir. Həkim kosmetoloqumuz Nigar xanımın yanında bizim aksiyalarımız var. Ağız ətrafı, göz ətrafı qırışlara yox demək istəyənlər endirimlər var. 051-444-0017-yə
zəng edin, yararlanın. Uroloq androloqumuz Bəxtiyar Hüseynovun yanında bizim aksiyalarımız var. Uroloji androloji əməliyyatlar, böyrək daş əməliyyatı istəyənlər 30% indirim var bu əməliyyatlara. 055-694-4050 əlaqə nömrəsidir və nömrə 1 psixologiya mərkəzində də hər zaman aksiyalar var Lənkəran bölümümüzdə. 28 may xalqlar dostluğu bölümlərində nə var? İlkin konsultasiyalar ödənişsizdir. 051-563-0147 əlaqə nömrəsi və axtarışlarda olan şəxsləri görürsünüz. Məmmədov Qniyaz Çərkəzoğlu axtarılır. Şəkli diqqətlə izləyək. Məmmədov Qniyaz Çərkəzoğlu, Orduxanov Əli Bayramoğlu, Rusiyada itkin düşüb. İsmailov Mürvət Əli oğlu axtarılır. Digər axtarışlarımızı efirə versə bizim əməkdaşlarımız. Mirzəyev Murad Ağa Mirzəoğlu axtarılır. Uşaqlar, biz biraz sürətlə verə bilərikmi axtarışları? Deməli, Priyev Murad Hümbətoğlu və digərlərini verin. Bayaq biraz öncə verdiklərinizi istəmirəm. Mikrofonu götürün. Saxlayırdı yanında. Nə deyib saxladı? Və sən orada neynirdin? O evdə 200 qalırdınız o kişi ilə. Sən ona hansı xidmətləri göstərirdin və yaxud da o nəyin qarşılığında səni evində saxlayır? Heç bir qarşılığında, yəni necə deyim, bir qızı kimi, insan kimi, onun balaları var. Balalar buna anası o qədər doldurub ki, balalar buna imtina eləyib. Bir ata olaraq uşağa, necə deyim, həsrət qalmışdım deyir. Yəni mənim də qızım dünyaya gəldi, o da mənim bir nəvəm kimi, o uşağa baxdı, böyükdü, əlində böyüyü bu uşaq. Hə, bəs bu Abdurrahman kişi, balaları imtina eləyən kişi, bəs bilmirdi ki, sən sənəd lazımdır, sən uşağıva sənəd lazımdır. Bəli, bilirdi. Etmək istəyən bir kişi. Kim var telefon xəttində? Uşağıva şəxsiyyət vəsiqəsi niyə almırdı ki? Niyə düzətmirdi? Necə deyim, yəni Türk konsolosluğuna zana getdi, necə eləmək lazımdır, nə tər eləmək lazımdır, hər şeyinlə getdi başlasın. Amma sadəcə mənim Azərbaycana gəlməyim lazım idi. Hər şey məndə pulum yox idi. Sənədsiz niyə qalırdın ki? Yox, sənədsiz mənim bir dəcə cərməm var. 6 min Türk yəni pulu ilə 6 milyə mən bu dəqiqədə gedə bilmirəm. Getmək istəsəm o pulu ödəməliyəm. 6 min TL böyük pul deyil. O qədər pulu yox idi da. Bəli. Yata parılmalıdır, qeydə düşməlidir və ondan sonra o sənədlə müraciət edirsən, sənəd alırsan. Necə oldu ki, o uşağa bir sənəd alınmadı? Pasaportun şəkli ilə. Necə? Pasaportun şəkli ilə giriş elədik xəstəxanaya. Yəni, elə qəbul edək. Başa düşdüm. Uşaq anadan oldu. Uşağa bir ad qoydunuz. Uşağın soyadı var. Uşağın metrikası var, bəli. Məndədir, aşağıda da. Bəs onda niyə sənəd derim? Metrikası var. Metrika... Siz uşağın yoxdur axı şəxsiyyəsi. Bağladınız. Vəsiqə yoxdur. Mən... Metrika var, vəsiqə yoxdur. Vəsiqə almaqdan metrika olandan sonra vəsiqəni almağa nə var? Niyə vaxtında almamışsınız və nə problem var idi ki, siz o vəsiqəni almaq? Problem budur ki, mənim pasaportum itdi. Gəlib təzdən Azərbaycanda çıxartmalıydım. Onu da gəlmək üçün harisə Türkiyənin pulu ilə 10 milyar pul lazım idi. Elə dedilər. Yaxşı, sənin ata, sənin üçün göz yaşı tökən baba nənə var idi. Nə yaxşı sən babana müraciət eləmədin. O sənin üçün, sənin axtarışını xatırlayıram ki, bəli, babam mənə müraciət eləmiş. Bəli. Niyə ona demədin? Demədim. Niyə? Çünki, necə deyim, yəni atama, oradakı öcə yanıma, yəni onlardan çox şey görmüşdüm. Amma yenə də uşağım üçün onlara təzə müraciət elədim, yenə onlardan kömək istədim. Yəni nənəmlə də danışdım o vaxtlar. Nənəm dedi ki, bala, yoxumdur qızım, mən ancaq özümüzü keçindirə bilirik. O qədər pulu mən sənə hardan alım? Məsələn, gələndə getdim və yenə yoxdur. Yox, asan xidmətin normalda yəni, şey baba, var İstanbulda. Yəni baba, utandığından babaya zəng eləmədi. Ailədə kiminlə danışırsan hal-hazırda öz ailənlə? Bu dəqiqə nənəmlə danışıram, xalamla danışıram, yox, səni babamla da danışıram. Səni qəbul eləyən kimdir ki, bax gedib onun yanında oturasan, danışasan, dərdini deyəsən, sənə yardım etsin, kimdir? Nənəmdən, babamdan başqa heç kim. Niyə qızım? Yəni həyatda bir səhv edəmişdin, sonradan niyə getmədin, niyə üzr istəmədin, niyə yanlarına getmədin? Birincisi, anamın yanına bir dəfə getmişəm, o da qəbul eləməyibdir. Anam o vaxtdan, yəni bir yaşından bəri dünyaya gətib atıb gedibdir. Niyə atıbdır? Kasıbçılıqdan dolayı atıb gedibdir. Nənəm ona deyib ki, qızım otur, mən peynir də satacam, süt də satacam, sənə baxacam, otur uşaqlarımın yanında bax. Amma o yerə də öz nənə mamasına deyib ki, gəlməsən.
Mən bir ildir, necə deyim, mənim də balam var, iki anasıyam. Yəni, balamda yenə burnumun ucu göynür, o necə atıb gedir, istəmir. Bir il bundan qabaq da qapısına getdim, qəbul eləmədi. Dayım dedi, balan gəlib qapıva, yəni üz çevirmə, balandır. Yəni, dayım süfrəsini açdı mənə, cibimə də pul qoyub yola saldı. O ana yenə mən qəbul eləmədi, mən o anaya necə təzdən gedim. Ata desən, o da gedib birisini alıb yanına, oğullarını çəkib yanına, oğullarından tutub əssalam. O da orada oğulları ilə dolanır. Üç gün bundan qabaq mən atama səs atmışam ki, ata, mənə cavab ver, xahiş edirəm, nəsə səhvim varsa üzr istəyirəm. Yenə də mənim səsimə qulaq asıb cavab vermədi. Dörd gün bundan qabaq qızımın atasına zəhər vururam ki, bəs uşağın vəsiqəsi yoxdur, uşaq məktəbə gedəcək. Mən də bədbaxt olmuşam, o da olmasın. Mənə əncəlatdır, cavab vermədi. O uşağa kim baxırdı? O uşağa nənəsi baxır. Tək istədiyim o uşaq da mənim kimi olmasın. Mənim üçün bədbaxt olmasın. Məktəbinə getsin, oxusun və bunu mən eləmək istəyirəm. Xoş gələm, anam. Mən iddia eləsəm, mən də balam atıb getsin. Mənim anamla nə fərqim qaldı? Mənim anamla bir yaşından sonra atıb getdim. Mən 4 yaşı var balamı. Mən uşağımı istəyirəm, heç nə istəmirəm. Balamı alıb yanıma məktəbini aparıb getirmək, oxutmağı. Bəlkə kasıb olaraq, amma yenə uşağım yanımda olsun. Soğan çörək yeyim, amma yanımda olsun. Bilirdim, təzə paltar geyinmirəm mən. Mənim balam da geyinməz olur, amma yanımda olsun. Bilim ki, quru çörənin onana yedizdirmişəm. Kəsin, mən anamın əlinin dadını bilmirəm. Ama o uşaq mənim əlimin dadını bilir. Necə yemək pişirəm, necə eləmişəm, o uşaq bilir. Mən öz anamın əlinin dadını bilmirəm. Nəyi necə pişirir bilmirəm. Mənim anam bilmir, mən nəyi sevirəm, nəyi xoşdurəm. Ama mən balamın nəyi xoşdur, xoşlamadığını bilirəm. 8 aylı çörpəmi qoyub evdə gəlmişəm, bir balamın dadıcı. Hanımın vəziyyəti əvvəl. Fəddə kim var? Fəddə kim var? Telefon xəttində yer. Yəni, babanın bura gəlişində, baban bildi mi ki, sən bura gəlirsən? Şahin, telefon xəttində kim var? Yəni, hələ də... baban bilir, təzədən deyir, iki dənə var imiş. Birinin də sənədi yox. Və sən hansı bir şey? Bu qızımın sənədi var. Atası atalıq verib ailəni. Ay, bilmirsən ki, ya məktəbə gecəcək qızımız sənədi yoxdur. Bəli, ötüşədə, xeyr, birinci qızımın vəsiqəsi yoxdur. Hə, bəs ikincinin də yoxdur da. Bəli. İkincinin də sənədi yoxdur. Yox, var, atası vəsiqəsini çıxardı uşağımın. Hə, bütün sənəti var. Hansı uşağın? Türkiyədəkin yoxdur. Buradakını da demirsən ki, ya məktəbə gecəcək sənədi var, onun var. Türkiyədəkinin yoxdur. Siz sənədinizi... Siz öz sənədinizi burada gəlmişsiniz, Azərbaycandasınız. Qaydaya saldınız yoxsa yox? Öz gəlib deyirdə. Yox, mən Türkiyədən gəldim, başa sala bilməyəm. Siz şəxsiyyət vəsiqənizi dəyişdiniz burada. Qızım, dəyişdim, bəli. Sənin niyə qəbul edən yoxdur? Burax bu uşaq zat məsələsini. Niyə səni qəbul edən yoxdur? Onu denə, mən gözlürüm burdakilər desin, amma onlar demir. Mən deyirəm sənə. Niyə səni kimsə ailədən qəbul eləmir? Şükədəm xanım, 8 il bundan qabaq evdən qaçdım. 8 il bir də, bunu nə olmaz, bu evdən qaçan çox insan olub. Məhəmməd dadın. Evet. Məhəmməd, nədir sorun, sən 4 il uşağa baxmayıb, indi bu uşağı bu anadan ayırırsan mı? Kim baxmayıb ayırıyormuş? Bu uşağa sahib çıxmamsan, bu uşağı alıb, yəni yalnız başına, tək başına baxmış. Tək başına baxmış, 4 yıldır. Bəli. Qız zatən 5 yaşında, 4 yıl, 4, şey, 3, 3 buçuk yıldır bəndə. O nasıl 4 yıldır bakıyor? Aha. Doğru sualdı. Kız 5 yaşında. Kız 5 yaşında. Doğru sualdı. 3,5 yıldır bende. 3,5 yıldır bende. 4 yıldır bu nasıl bakıyor kıza? Aha.
Yaxşı, bəs siz bu kızdan hamileyken attınız dışarı, düzdür mü? Ben hayır. Hamileyken değil. DNA testini niye değiştirdin o zaman? Bir zaman. Çıkınca, bir saniye. Ben tamam dedim. DNA testini yaptırdınız mı? Evet. İki tane. İki tane. Çocuk sizin çocuğunuz. Evet. Onu, ben zaten benden olduğunu şey bulunca sahiplendim. Yani senden olduğunu bildikten sonra çocuğa sahip çıktın. E tabii ki. Niye sahip çıkmayayım? Benim çıkman lazım kardeşim. Doğru yapmışsın. Elbette sahip çıkacaksın. Sen çıkmayacaksan ben çıkası değilim ki çocuğa. Kendi çocuğun. Ben şöyle söyleyeyim. Sizin isminiz ne? Hoşgeden Bahşeliyeva. Hoşgeden hanım diyebilirsin. Şöyle söyleyeyim ha. Tamam. Hoşgeden hanım. Şöyle söyleyeyim. O karşınızdaki insan yalancı. Öyle böyle yalancı değil. Ben hayatımda bu kadar şeytan bir insan, bu kadar yalancı, hayatı yalan bir insan tanımadım. Hani bu kadar madem hani merak ediyorsunuz hangimiz haklı, hangimiz ne diye. O Ayten'in normalde Beyza ismini kullanıyor o. Başka isimleri de var. Hep farklı isim kullanıyor. Ben Beyza diyebiliyordum. Yani sen beni hatırlıyor musun? Bak ben yıllar önce onun babası bana başvurmuştu. Sen aktarırım programına. Evet. Ben geldim onu Türkiye'de buldum. Tamam ben size şöyle söyleyeyim. Daha bu Ayten çocukluğunda evden kaçıp annesinden babasından uzaklaşmış birisi. Siz bulmuşsunuz bunları bana bir dakika bana bunları bahsetti daha sonrasında. Siz bu Ayten'in babasını arayın, babasına sorun kızının nasıl bir insan olduğunu. Babası eve almıyor. Allah belasını versin, canı çıksın bir yerde. Benim böyle bir kızım yok diyor. Annesi babası eve sokmuyor kızı. Biliyor musun niye? Seninle kaçtığına göre. Ne benimle kaçması ya? Ne kaçmasından bahsediyorsunuz? Bir dakika, sen bununla kaçmamıştın. Evet. Yani o 16 yaşında bu oğlanla mı kaçtın? Yok, tanış yok. Bununla mı kaçtın? Mikrofon verin. Uşağlar, siz bakırsınız orada, görürsünüz mikrofonsuzdan. Ya sen bu oğlanla mı kaçmıştın? Yok, bu değildi Kuşkutam Hanım. Neçesinden kaçırdık? 16 yaşında. Ne diyor? Diyor ki siz yaşında oğlanmışsınız. Ben, 17 yaşında ben bununla tanışıyormuşum. 16'da bununla da o birisi nerede? Diplomat. Ondan niye ayrıldın? Onun sadece... Sadece ben oradan çıkartmağını istedim. Atam geldi bana iş yerinde dövdüğü için ben onunla kaçmamıştım. Sadece beni çıkartsın oradan, iş yerinden çıkartsın dedim. Ben onu tanımırdım usta. Bir dakika bekler misiniz? Vay vay. Bəs bu yoldaşdan hansı yaşda ailə qurmuşsunuz? 17. Axan, bəs deyil de... Türkiye'ye necə getmişsiniz? 17 yaşında Türkiye'ye necə? Atamla getmişim. Atanla getmişsiniz. Ata ve Ögey ana götürür bunları efri izlemek lazım. Yok, ben bir dənə, siz niye yalan danışırsınız? Bəs uşağı tək başına dünyaya gətirmişdiniz. Heç ata baxmamışdı. 4 yaşına kimi baxmamışdı. Mən tək başıma gətirməmişəm uşağı. Bəli, yanımda bu olmayıbdı. Uşağın atası olmayıbdı. Və kim olub? Bəs deyirəm də, Abdurrahman Zahra deyirəm, birisi kömək elibdi bizə. Ax hanım. 3 yaş yarıma kadar ata da olub, olmayıb. Xeyr olmayıbdı. Necə olub? Bilim yazdı. Hey, yox, deyir 3 ildir mən baxıram. Deyir. Necə deyir? Yaşlarımdan atasındadır. Bəli, 3 ildir deyir mən baxıram. Sən niyə vermədiniz? Baba. Telefondaydı, canlıydı. Mən verdim, Xoşgəlim xanım. Xeyr, biz görmədik, yalan demeyin. Xoşgəlim xanım. Yəni yalan danışmayın. Mənə yenə bəlkə tamaşaçılar sizdə. Yaxşı, mən yalan deyirəm də, Abdurrahman bəyi bağlayın, qoyun o danışsın. Bir il yarımdır deport olmuşsunuz. Orada bir hərəkət belə etmədiniz ki, digər suallar yoxsa verirsiniz. Sözlə qarışmasın. Danışanda Bir il yarım deport olmuşam, bir il yarım dışarı bakmışam. Ayten, ben şok yaşıyorum, vallahi dehşet. Valla özünüz bütün işleri karıştırırsınız, böyle sizin tip kızlar. Ben atası... sana kömeğe gelirsiniz, biz de çaresiz. Valla aslında ben de aktarış programda, özüme olmaz söz vermişim ki bu tip mevzuları, ama burada öyle uşağına yardım etmeliyim. Çünkü Türkiye'de olan bir uşağıdı. Yani. Siz yardım edin, biz burada oturmuşuz, danışmasak olmur. Uşağın atası senin yüzüne dedi ki telefonda, 3 yıl yarımdır uşağ məndədir. Sesi çıxmadı. İl yarımdır sən deport olmuşsan, mən ne kadardı? Mən nesə deyəcəydim sözümü, Xoşgədəm xanım deyə ki bir dəqiqə dedim. Sus, mən de bir dəqiqə, mən dağım. Ne vaxtı deport olmuşsan Türkiye'de? Bir il yarımdır. 8 aydı dün axı uşağımdan ağrıyım. Mən de 8 ay yaşıyorum. Gel bir dəqiqə, bir saniye. Məhəmməd, birinci qaçdığının adı neydi? Çinə demədi atı ya. Xoşgədəm xanım, mən birinci qaçdığının adı neydi?
Uşağın atasının adı. Sən polis bölməsində mənə dedin ki, bu oğlanla xoşbəxtəm. Xatırlayırsan onu. Yalvardım ayağına düşdüm ki, gəl səni evə aparım. 16 yaşım var, dedim bununla xoşbəxtəm. Düzdürmü, getmirəm, düzdür. Qarışdırır, xatırlamıram. Xatırlamırsan. Xatırlamıram. Ay, yadından çıxıb ya. Oy, mən bir dənə ay, xanım, təşəkkürləri verim bir dəqiqə. Bağlayın oğlanı. Gəl, Xəqayın doktor, şok yaşıram Allahım ya. Dəhşət. Əməliyyat olunuz. Qardaşınız əməliyyat olub. Neçə gün əməliyyat olunuz? Neçə gün olunuz? Aprelin 30-u əməliyyat oldu. Aprelin 30-u, 2 həftə bundan qalır. Bəli, bəli. Əməliyyat öncəsi nə narahatçılıq var idi? Baş ağrısı, halsızlıq, yuxusuzluq, əsas da boğulmalar. Boğulma narahatçılıq? Bəli, boğulmalar çox idi. İndi necədir? İndi şükürlər, nə boğulmalar, nə bir şey, hər şey qaydasındadır. Nə baş ağrıma, nə boğulma var. Heç bir problem yox. Normal həyətə qayıtmırsan, normal həyətə. Tək ilə olsun, bizim də məqsədimiz odur ki, kömək eləyək. Düğünün zobu var idi, bir payda idi düğün, o biri payında isə düğünlər yox idi deyə biz bu qardaşımıza orqan qorucu bir əməliyyat apardıq. Yəni, bir payını saxladıq ki, bu oğlan ömürlük darman arasılı olmasın və dərmansız həyatını da sağ olun. Salam əleyküm, hamını salamlayıram. Xoş gəldim xanım. Ən birinci Xəqanə həkimə minnətdarlıq edirəm. Çünki bizim ailədə yeganə oğuldur. Özü də çox əziyyət çəkirdi gecə günüz. Onlar sanki yoxdur bugün. Xəqanə həkim, çox sağ olun. Hansı əməliyyat elədi? Zobdan elədi. Qardaşın düyünlü zobu var idi, amma bildiyimiz qədər zobun iki paydan ibarətdir qalxanvari vəzimiz və biz bu oğlana orqan qorucu bir əməliyyat apardıq. Yəni, bir payını qoruduq ki, daimi əvəz edici darman qəbul eləməsin və bu cavan oğlan dərmansız normal həyətə qayıdır. Yəni, heç bir əməliyyat olunmamış kimi normal həyatını davam edəcək. Neçə yaşı var oğlunuzun? 26, bu qədər gənc yaşlarda belə. Bəli, nəyi vurğulayım? Yəni, bu oğlan müharibədə iştirak eləyib. Ha, bu bizim kişi, qazimi. Bəli, yəni, qəhrəmandır. Mən sizə belə bir məlumat verim. İnanın ki, yəni, atası özü də qazidir və kişi mənə talihini danışdı. Dedi ki, bu oğlan müharibə zamanı Rusiyadaydı. Atası Rusiyadan bu oğlanı gətizdirdi ki, müharibə gedir, sən orada olmalısın. Yəni, belə bir, yəni belə bir oğlana bizə xidmətimiz fəxr edirik yəni, sizin kimi min qat kişilərlə, sizin kimi kişilərlə fəxr edirik. Yəni, bu ki, bunu mənə danışanda həqiqətən ki, belə bir... Sizin özünüz də, doktor, 44 günlük müharibədə ön cəbhədə əskərin yanındaydınız. Siz də deyildiniz hansısa xəstəxanada. Borcumuz idi. Ona görə sizə də təşəkkür edirəm. Bu müəllim də mən çox... duyğulandı. Bu sözü danışanda ki, oradan bura gətizdirmişəm ki, sən iştirak eləməlisən müharibədə. Mən dedim ki, yəni, belə oğlanlara bizim də xidmətimiz bizim üçün min qat... Yəni, əlbəttə, onlar bizim hər ikisi qazilərimiz, gürür duyuram, fəxr edirəm sizinlə. Bu çəki yəqin artacaqdır. 100 var, əlbəttə ki, bəli. Çünki zob xəstəliyində mən həmişə elan edirəm ki, təngi nəfəslik, boğulma varsa, səbəbsiz çəkiniz artır, azalırsa, saçınız tökülürsə, mütləq bir zob doktoruna gedin. İndi baxıram, bizim bu qəhrəman oğlumuzun, qardaşımızın, balamızın çəkisi mən deyirəm, bu 100% zübə zobdanıymış. Təşəkkür edirəm gəldiyiniz üçün. Sizinlə tanış olduğuma çox şadam. Çox sağ olun. Yolunuz açıq olsun. Minnətdaram. Və qeyd edeyim ki, Xəqani doktor həftənin 5 günü Bakıda sizləri qəbul edir və Şəmkir sabaha hazır olsun. Bəli, bugün çıxacaq inşallah. Bəli, bəli, sabah gedir sizlə. Bugün verilişdən elə birbaşa. Verilişdən sonra Xəqani doktor gəlir Şəmkirə. 15 may, yəni sabah Şəmkir və Şəmkir ətrafı bütün rayonlardan müraciət edin. 16 may Salyandadır, 22 may Gəncə, 23 may Bərdə, 30 may Lənkəran Midlandiya klinikasında olacaq. Nömrəni yazın, 056.
603-81-82 doktorun əlaqə nömrəsidir. Təşəkkür edirəm doktorum. Gəlin, Əl-Osman Qədimbəyli artıq icbari tibbi sığorta ilə bütün əməliyyatlarınızı həvalə edə bilərsiniz. Əgər əlinizdə, barmağınızda uyuşma varsa, karpal tunel xəstələri var, del yırtığından əziyyət çəkənlər icbari tibbi sığorta ilə Əl-Osman Qədimbəylinin yanında bütün əməliyyatlara start verilib. Sujetimizi izləyək. Bizim Turuzat, Belarusiyadan gəlmişəm. Uyuşurdu əllərim, gecə yol qoymurdu yatmağa. Oyanıb əlimi sirkələyirdim, əlimi oxalayırdım, o bir əlimlə deyirdim, bəlkə keçə gedə. Qalxırdım, otururdum. Elə bir gecədə 3 saat, 4 saat yuxu yatırdım. Neçə ildir beləsiniz? 2 ildir beləyəm, doktor. Sizi Xoşqədəm xanımın verilişindən izləmişəm. Əməliyyatımızı ekranda izləyirik. İndi bax, sən endoskopik əməliyyat olunursan. Əməliyyatımız başa çatdı, gözün aydın olsun, keçmiş olsun. Endoskopik əməliyyatını etdik. Bu gördüyümüz ən müasir alətdir. Biləkdən kiçik bir məsafədən girdi, azadlədi. Bizim Belarusiyada yoxdur belə aparatlar, açıq operasiyada. Əlimi belə qatlaya bilmirdim. Əlimi belə eləyəndə elə bir içində damar çəkilirdi. Qatlaya bilmirdim, yuma bilmirdim. Allah razı olsun, canınız sağ olsun deyirdim. Aha. Əl-Osman doktoru bir dənədir, professorumuzu öz doktorumuzdur. Gedəcəm, öz doktorumuza əməliyyat olacağım. Bravo, Belarus'tan gəlib. Gəlin. Xoş gəlmişsiniz. Belarus'ta çoxlu axtarışlarım var və təşəkkür edirəm gəldiyiniz üçün. Sizinlə, həmişə mən vətəndən uzaqda yaşayanlarla gürur duyuram. Onlar vətəndən uzaqlarda, burada yaşamağa, öz həyatını qurmağa nə var ki? Qərib ölkədə, vətəndən uzaqda, ayaqda qalmaq, nə bilim, yəni bravo, mən sizə alqışlayıram. Həyəcanlısınız, narahat olun. Mənim yanımdasınız, bu dəqiqə enerji verir. Mən sizin həmşə izləyicinizəm, sizi pastayan izləyəm, baxıram verilişinizə. Qısacası sizi çox istəyir, onu deyim bu başdan, sizi çox istəyir, həyəcanlanır. Bu xanımda deməli çox problem var idi. Birinci növbədə əllərdə uyuşması, keyləşməsi, yandırması, göynətməsi var idi. Gecələr yata bilmirdi, qollarında ağrısı var idi. Biz birinci etap olaraq karpal tunel əməliyyat elədik. Yəni, əlində karpal tuneli 15 dəqiqə ərzində qapalı şəkildə elədik. İkinci xanımın belində bel fəqrəsinin disk yırtığı vardır. Qırıcasını elədik, bir həftə sonra da belində qırıcasını əməliyyat elədik. Bu da tam qapalı şəkildə olunur. Gördüyümüz kimi əməliyyatlarımız qapalı olunur, ağrısız olunur, narkozsuz olunur. Və əməliyyatlar burada xəstənin yaşının heç bir əhəmiyyəti yoxdur, şəkər olub olmamasının heç bir əhəmiyyəti yoxdur. Bunlar çox önəmli faktorlardır. Və narkoz verilmədiyinə görə bütün xəstələrə biz bunu tətbiq edə bilirik. Karpal tuneldə ən önəmli şikayət nədir? Xəstənin ilk 3 barmağında olan uyuşmada, keyləşmədə ağrıdır və bu ağrılar qola doğru, çiyinə doğru, boyuna görə yayılır. Əksər hallarda xəstələrin %90-ı bu diaqnozu bilmirlər və araşdırılmırlar. Çox adam elə bilir ki, bu boyunla əlaqədardır. Bir ömrü boyu, bir 50 il, 60 il əli uyuşur, gecə yata bilmir, dərdini bilmir. Gedir fizioterapiyaya. Tok alır, masaj alır, xeyri olmur. Amma xüsusi diagnostika vasitəsilə bu diagnoz təsdiq olunandan sonra 15 dəqiqəli əməliyyatdan bu əməliyyatlardan canı qutarmış olur. Buyurun, indi danışdı doktorumuz siz. Necə hiss edirsiniz? Özümü çox yaxşı xoş gedirəm. Vallahi görürsün, bizim doktorlardan yoxdur. Vapşı yoxdur. Vallahi. Mikrofonu bir azca yaxın. Bu qədər yaxın tutur. Niyə bizim səs rejissorumuz həmişə belə? Nə olanda belə tutanda səs eşidilmir? Aha, biz sizi izlədik, Xoşqədəm xanım. Əl-Osman doktoru sizin verilişdə gördüm, izlədim. Ondan sonra qərarımı verdim, gəldim əməliyyata. 10 günün içində həm qolum əməliyyat elədi əlimi, həm də qrijadan əməliyyat oldum. Siz 10 günə əməliyyat oldunuz? 10 günün içində başda əməliyyat olmuşam. Ağrıları var, bir şey hiss eləməmişəm əməliyyatda. Əməliyyatdan da sırası 2-3 saat sonra qalxıb yermişəm, getmişəm evə. 4 gündən sonra da qrijan əməliyyat eləyib doktorumuz. Həmişə sağ olun. Təşəkkür edirəm birinci sizə Xoşqədəm xanım. Sizin verilişinizin, sizin vabşi mən fanatınızam. Sizi çox sevirəm. Çox sağ olun. Allah sizə pastayan mı baxıram? Allah nəzəri daim üzərinizə. Günaydın Azərbaycan, ona da baxıram, onu da izləyirəm. Prosu mənim arzum idi ki, sizlə görüşəm. Elə doktora gəldim, doktorumuz da sağ olsun. Doktorumuza da təşəkkür edirəm. Qızıl əlli doktorumuz. Çox sağ olun. Doktorumuz vabşə sizin verilişdə doktorların hamısı seçmə doktorlardır. Hamısı qızılərdə doktorlardır. Biz sizi həmşə izləyirik. Buyurun. Xoşqədəm xanım, sizi xoş gördük.
Ve sizin size minnettarlığımızı bildiririz ki sizin sayenizde, sizin verilişleriniz sayesinde biz böyle güzel aziz doktorlarımızı tanıdık, profesörlerimizi tanıdık ve Ali Osman doktora minnettarlığımı bildiririm. Ve siz artık bir bizim aile üzvü kimisiniz. Sizin sesiniz her zaman her an bizim ailede. Çok sağ olun. Çok teşekkür ederim. Yakın günlerde Belarus'ta benim bir araştırmam var. İnşallah ki görüşeceğim orada sizinle. Kızım da size teşekkür ediyor. Kızım satıyor mu? Visale de adı. Visale. Seni sevirem. Bütün Belarus'ta beni izleyenleri deyirəm ki sizi çok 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 sevirəm. İnşallah orada büyük bir araştırmam var yakın günlerde. Yəqin ki görüşeceğiz. Teşekkür ederim. Çok sağ olun. İnşallah. Çok teşekkür ederim geldiğiniz için. Sizi gördüğüme çok sevindim. Çok sağ olun. Çok sağ olun. Bir defer de var. Çok sağ olun. Minnettarım. Bizim harda bir hanım da teşekkürü var idi Ali Osman Bey'e. Gel. Bugün nəsə Əli Osman bəyin günüdür. Hamı təşəkkürlər, hamı. Bugün yani çok teşekkür ederim. Bu deyəsək tali mənə tanış gəldi. Çəkdirir. Necə hə uşaq övladı əlindən alınmışdı. O hardaydı? Qubada, Tüməndə. Bəli. Uşağı elinden alın. Payla, sahibine götürün. Aha. Buyurun. Çok sağ olun Xoşqədəm xanım. Sizin sayenizde Əli Osman Bey'le tanış olduk. Aha. Teşekkür ederim. Macera yaxşı getdi. Şahdağda 15 gün macera aldım fizyoterapiya. Özcan doktoruna çok teşekkür ederim. Ve size çok teşekkür ederim. Əli Osman Bey'e çok teşekkür ederim ki şad olsun. Macam etdermanlar yazmıştı. Macayı efekti oldu. Şükür Allah. İndi yaxşısan. Ha, yaxşıyım. Allah seni her zaman yaxşı eləsin. Çok sağ ol. Balası ilə hələ də. Bir də ki, sizə Şahdağda bir dənə şəhid anası var. Şahnəzə nənə sizin çox baxır. Sizi xoş salamlar gətir göndərmişəm. Teşekkür ederim. Bütün şəhid anaları, bütün qazilərimiz biraz öncə bizim Xəqayin doktor söylədi. Qürur duyuruq sizinlə. Sizə təşəkkür edirəm. Sizi sevirəm. Xüsusilə də Şahnəzər ana dedin. Onu öpürəm. Sağ olun. Təşəkkür. Mənə pay gətirib qısa bir aradan sonra davam edəcək. Mən qeyd edeyim bir də. Mənə hamı deyir ki, yazırlar ki, Xoşqədəm xanım, efirdə belə gərginlikdə o qızın Aytənin həyatı hamını əsəbləşdirib. Amma deyir, geyiminiz bizi sakitləşdirir. Bu nə deyir ki, geyimin rəngi o qədər yaxşıdır ki, Aytənin bu həyatı, o birisi heç bizi deyir. Bu dəqiqə sizə baxırıq. Çox təşəkkür edirəm. Minnətdaram Afa xanıma, Afa Butik. Mənim dəyərli bacım, gözəl bacım illərdir ən gözəl geyimlərini mənə göndərir. Bugün də bax, bu gözəl geyim Afa xanıma məxsusdur. Afa Butikə təşəkkür edirəm. Adətən mən sən axtarıram da təşəkkürlər eləmirəm geyimə. Amma sizə özəl olaraq. Aytən. Birinci növbədə Aytən xanıma, yoldaşının sən səsini eşidəndə ən az bir reaksiya vermədin. Sanki onun qarşısında bir qədər dilin qısadırmı? Yəni bir reaksiya niyə vermədin ona qarşı? Bu alo. Birinci sualım. Alo. Alo. Necəsiniz? Nasılsınız? Teşekkür ederim. Ya 4 yıl bir kıza bakmışsınız. Bravo size ya. Kendi kızınız gibi bakmışsınız. Helal olsun Allah size. Helal olsun. Tabii ki. Ya bu nasıl bir iyilik? Bu nasıl bir büyüklük? Ben böylesini hele görmemiştim. Ben Allah için baktım ona. Allah için. Helal olsun. Vallahi alkışlıyorum sizi. Ya, anası babası ederim. Bakmayana, sahip çıkmayana babası siz sahip çıkmayana. Babası onu kapısına gitti de ölsün haber umurumda değil dedi. Ölsün dedi vay, o dedi vay, benim umurumda değil dedi. Vay. Benim yüzüme karşı söyledi babası. Siz, ölsün benim umurumda değil dedi. Siz gittiniz babasının kapısına değil mi? Tabii ki. Babasını falan tanıyorum. Babasının kapısına gittim ben. Yalvardım dedim ki gel bu Ayten Hanım'a sahip çıkalım dedim.
Ben dedi sahip çıkmam dedi, gebersin yaşı, yerde dedi, ölsün dedi. Demeli siz bir kızınız kimi götürüp baktınız? Ben söz evlatlarınız. Tabii ki. Tabii öz ki, evlatlarınız tabii ki, tabii itiraz ki. Etmedi mi? Yani o mesela diyelim ki bak ben onun doğumunu falan yaptırdım, sezeryenle hastaneye zor kabul ettirdim. Allah Allah, yani bu yaşlı insan neçe yaşınız vardı? Ben şu anda 64 yaşındayım. Yani 64 yaşlı bir insan. Hı hı. Yani halal olsun vallahi ben size. Ben onu parkta buldum. Ben onu parkta buldum. Parkta. Hı. Yağmur yağıyordu. Bir akşam üzeri işten gelirken baktım oturmuş orada parkta ağlıyordu. Ne olduğunu sorduğumda bana dedi ki bu ben ne zamanıydı? Işte, aynısı mikrofonu götür. Birinci oğlanla koşulup kaçtıktan sonraydı. Ya bu ikinciydi. O çocuğun babası kalktı, hamile kalınca Ayten'i sokağa atmış. Sokağa atmış. Ben sonra gönderdim Ayten'i onun yanına. O çocuğun babasının yanına gönderdim. Dedim ki Ayten git çocuğun babasıyla konuş. Sana baksın dedim. Yine onu kovmuş. Demiş ki defol git demiş, kovmuş. Sonra geldi Ayten ağlayarak. Dedim ki Ayten tamam sizin kızım, kaç çocuğunuz ben sana var? Bakacağım. Bir dakika sizin kaç çocuğunuz benim, var? Benim kendi iki tane çocuğum var. Onlar da mı yanınızda kalırdı? Yok yanımda kalmıyorlar. Ben işimden onlar ayrıldım. Bu kadını siz bu çocuğu eve davet ederken 4 yıl yanınızda saklayarken kendi çocuklarınız demediler mi ki niye bizim evde kalır? Hayır hiçbir şey demediler. Dediler ki baba dediler ne istini yapıyorsun sokakta kalmış bir insana yardım etmek lazım dediler. Halal olsun bak çocuklarınız da sizin kimi hayırhahıymış yani merhametliymiş valla bravo sizin kimi babadan öyle de çocuklar olacak. Ehsen helaldi siz onun, helal. Onun o bebeğine ben 3 yaşına kadar baktım. 3 yaşına kadar yani, onun bezini mamasını yani sezeryenle doğumunu ben hiç, yaptırdım onu. Neçe müddetti Ayten'i görmüyorsunuz? Ben mi? Evet. Ayten işte oturma izni yapmadığı için burada polis bir de pasaportunu kaybetmişti. Yani oturma siz de, izni de yapmadığı siz de yardım için... ederdiniz. Bu kadar yardım etmiştiniz. Ne yakışı bu senet işinde de yardım etmediniz. Şimdi yardım etmediniz derken burada şimdi kalkıp da ben ona yardım etmeye çalıştım. Ben ona yardım etmeye çalıştım ama cezası parası vardı. Ceza parası. Giriş yasağından dolayı bir para cezası almıştı. Ben bunu ödeyemediğim için... Maddi durumum da şu an elimde işte olmadığı için yardımcı olamam. Aydındı. Demeli 64 yaşınız var. Ayten'in... Evet 64 yaşındayım. He 64 yaşındasınız. Ayten şu an anneçeyim. Arkadaşlar arasında bana Murat derler. Murat derler bana arkadaşlar arasında. Ama ben gerçek ismim benim Abdurrahman. He yani ben de oğlum arkadaş Murat Bey. Murat Bey yani bu çocuğa 3 yıl baktın değil mi öyle dediniz. 3 yıl ben o çocuğa 3 yıl baktım büyüttüm ve onlar bana beddua ettiler hanımefendi beddua. Kim beddua etti? Bana oradan o çocuğun babası var ya şu an almışlar ya Ayten'in elinden. Evet. Bana diyorlar Allah senin belanı versin Murat. Niye biliyor musun? Ayten'e ve çocuğa sahip çıktığım için dediler bana bunu. Allah Allah değişik. Bir de ki bu uşağın atası dedi ki yaş yarını ben götürüp bakmışım ama bu kişi değil 3 yaşında. Onlar benim karşımda konuşamazlar. Ama Ayten'in çocuğunun babası dedi ki yaş yarımlığından çocuğa kendim bakıyorum. Çocuğun kimliği yok hanımefendi şu an çocuğun kimliği yok. Yok ben onu anladım. Çocuğum, anladım. Anladım onu. Baba 2019. Ha. Baba der ki çocuğu yaş yarımlığıydı men alanda. Yani siz 3 yaşına kimi dersiniz? Hayır. 3 yaşına kadar ben baktım. Onun bezi, maması, aşılarını yaptırdım. Aşılarına varana kadar yaptırdım ben onu. Ya gelsin o babası olacak adam benim karşımda konuşsun. Benim karşımda terbiyesiz herif o. Başkadan kan DNA testini değiştirdi dedi şahlan. DNA testini değiştirip eğer yaxşı ataydısa uşağının geçimi vəsiqəsini çıxardar. DNA testini değiştirip niyə əsəbləşmədi? Əsəbləşməyin. Yaxşı. Bir dəqiqə təşəkkür edirəm. Uşağın neçə yaşı var idi? Uşaq DNA testini hava qolundu. Hardasa uşağın 40-ı çıxdı bir ay sonra dedim. Deməli oğlanın dediyinə üst üstə düşür. O dedi ki DNA testindən sonra mən uşağı götürdüm.
Xeyr, götürmədi. Uşağın DNA testi məndə var. DNA testini dəyişdirdi. Mənə dedi ki, uşaq səndən məndən deyil dedi. DNA testdə nə yazılmışdı ki, onu dəyişdirdi? Atası odur, anası sən görmürdün. Uşaq atası, bəli, atası onundur. Bu da atası olmadığını görsə, kompüterdən dəyişdirdi. Ayxan, dür Türkiyədə. Onu dəyişdirə olmaz axı, belə qaldı. Türkiyədə bunu sən deyə bilməzsən. Xoşqədəm xanım, kağızı özü alıb gedib öz evdə, ev öz kompüteri ilə dəyişdirdi. Oranı silib. O cür saxta sənə də ola bilər. Sənə məndə var, şəkli var. Amma DNA testinin atası kimdir? Atası kimdir bu şan DNA testində dəyişdirilməmişsən? Elə həmin özüdür. Bəs nə dəyişib qoydu deyirsən? İstəmirdi, uşağı qəbul eləmirdi. Başqasına buna aiddir. Həmin testində şəkil çəkib atama atmışdı. Görürsüz, bax mən dediyim çıxdı. Uşaq məndən deyil. Siz bir diqqətlə verilişiyə baxın, izləyin. Mən əsəb keçirirəm. Eyni sualları verirlər. Bu uşağın sənəd lazım idi. Sənəd üçün deyim. Almaq üçün sənət lazım idi deyəcəkdi. Bu qadın özü müraciət eləmişdi, onu demək istəyirəm. Əlbəttə özü müraciət eləyibdi. Yəni Məhəmməd uşağa sahib çıxmır. Ay xanım, uşağın atası olduğunu bilə-bilə, madem yaxşı ataydısa, 4 il idi, 3 il idi, niyə başqa kişinin evində qız uşağının böyütməsinə icazə verdi? Niyə Murada bəddua eləyirdi? 4 il sənin uşağına baxıb, sənə də baxıb. Niyə bəddua? Səbəb olmalıdır da bəddua eləmək üçün də. Bax, o səbəbin özünə soruşun. O səbəbi mən bilmirəm. İndi də sən onda qanun uşağı ala bilərsən də atasından. Bəs Osman doktor deyir sizə, o sualı deyirdi ki, telefonda cavab vermədin. Adamın özünə deyirdin ki, bəs yalan danışırsa, yaş yarımından səndə deyil. Xanım, atası deyir ki, 3 il mən baxıram. Niyə cavab vermirsən? Niyə indi onu deyirsən? Niyə demirsən ki, yalan danışırsan? Yəni, bu aşma dönəmə O biri qızınız kimin himayəsindədir? Nənəsinin yanındadır. Nənəsinin yanındadır. O həyatın başını yandadır. Nənəsinin doğma nənəsidir. O doğma atasıdır. Sənin niyə yanında niyə deyir ki? Niyə? Niyə öz yanında deyil? İndi bura gətirərdim uşağı. Ümumiyyətlə, niyə sənin yanında deyil? Türkiyədə bu gedib... Türkiyədə mənə dedilər ki, uşağın kimliyi yoxdur. Hələ də indi uşağın kimliyi yoxdur. Mən Xoşqədəm xanıma başvurdum ki, uşağın yanında deyil. Uşağın vəsiqəsini ata çıxartmır. Mənə bəhanə edir ki, ayətən deport olub gedib. Deport olmuşamsa, mənim cərməmi ödəyərdin, gələrdin, köməkli elərdin. 5 ildə uşaq 5 yaşına gəlir, vəsiqəsini 5 ildə çıxartmadı. Qəbul eləmir. Sadəcə nənəsi istəyir. Bu insan tək qalıb. Bu nə atası buna sahib çıxıb, nə babası çıxıb, nə nənəsi çıxıb. Anası da bir yaşından bunu atıb gedir. Yazıq ortada tək qalıb. Burada Rama da kimi şübhəni sürür. Elə belə deyəndə olmadı. Həyatda elə bir insan yoxdurmu ki, səhv olmasın. İndi insan səhv eləndə götürüb atmalı kənara. Ay, Rama bəy. Səhv eləyən vaxtı. Bəli, bugün burada bu insan oturub bu qınanılmamalıdır. Biz bunu qınamalıyıq atasını, bunu bir yaşında atan anasını. Ona görə bu vəziyyətlərdir bu. Ananı bildik ki, ananı kimi səhv etməməlidir. Atanı da səhvlər yapmayı baxır. Bir sidətəri, inanın. Atanı neyini yapmayılıram? Çox özür istəyirəm. Bu inanıb. Ramal bəy, qoyun. Ananı bildik ki, ana çıxıb ərə gedib baxmır. Bu adam ata bunu götürüb aparıb ailənə bir yaşına qədər yaşamağa gedib. Ata aparıb məni öcə yanağın əlinə verib. Sənə də aparıb məni öcə yanağın əlinə verib. Ata mənə əlinə verib, neyim? Ata səni gəlib işdə niyə döyürdü Türkiyədə? Niyə döyürdü? İşə təzə getmişdim, heç nəyi bilmirdim. Öcə yanam zəhvuru atam o daldan dala keçir ki, Aytən işləmir. Nədir, nədir ki, öcə yanam orada rahat hərəkət edə bilməyəcək. Mənə şey yapmayacaq. Mənim öcə yanamın üzündən atam mənim ayaqlarımı yandırdı. Mən bu da qaçıb ayaq çeynəmirəm. Gündə bir oğlanla qaçırlar, onda öyə yanağın əlinə verəndə. Mən oğlanla qaçmamışam, xanım. Xoşqədəm xanım, sən kimi aldı oğlanın əlindən almışdı. Mən o, necə deyim, yəni öcə yanam atamı dolduranda atam gəldi, mənə çağırdı ki, Aytan bura gəl. Mən də qorxdum, yaxınlaşdım, amma biraz da bir addım da gəl dedi. Yenə yaxınlaşdım, qorxunu qulağımın dibinə şillən nətən vursa, üzr istəyirəm. Həmin oradakı oğlana dedim ki, sənə qurban ol, məni burdan çıxart. Düzdür, getmişəm tüşandan bir dənə saqqız alıb, başımı alıb çıxıb getmişəm. Tək ki, onlardan canım qutarsın. Yəni, oyun qurdun ki, sən... Bəli, mən həmin olan qaçmadım. Yenə ona oğlana dedim ki, məni çıxart burdan. Oradan öz başına çıxa bilmirsən. Yaxşı, yaxşı. Sən indi niyə yazırsan ataba? Yazma. İndi niyə yazdım? Mən atama... 16 yaşında şuaqdır. Səhv eləndə atası gəlib döyməlidir, atmalıdır kənara, sahib çıxmalıdır, övladıdır da. Yox, Ramal bəy, bunun bir dənə böyük qızı var. Bağlıydım, babanı evdir. 6 aylıq hamiləydim, çıxdım atamın qabana, həmən atamın maşını var.
Türkiyədə bir dəqiqə maşın var. Həmin bu uşağımın atasının adına salıb maşını. Həmin bir maşını məni satdı mənim atam. Bir maşını satdı, bəli. Sən dedi, çıx ged onun yanında. Mən sənin üzbatında maşınımdan olanmarım. Həmin atanın yanında nə edəcək? Mən bu qızın danışıqlarını inanmırsınız. Həmin maşını atamın adına salmışlar. Haradasa biri də atam gəlib Azərbaycanın maşını salıb adına. Alo. Ay Ayten, mən inanmıram sənin danışdığına. Salam əleyküm. Heç kim nəsə demək istəmirəm. Mən Xoşgədəm xanım sadəcə. Sizi narahat eləyir. Necəsiniz? Ay baba, mən mənim bacım, sağ ol, mənim anam, belə bacım, sağ ol, çox sağ ol. Mən sizin bir baba kimi Ayteni axtararkən ay Cəfərxan bəy, bax burada bu göstərin ikili ekranda. Mən sizə necə böyük Necə sizə sevgiylə? Bəs indi, bu Ayten tək qalıbdı. Bəs sizin kimi qızı nəvəsi üçün göz yaşı tökən baba niyə onu bu küçələrdə yalnız qoyub? Yalnız elədi, məni eşitmədi, mənim bacım, mənim anam, məni eşitmədi, sözünə baxmadı, özü siz də əziyyət çəkdiniz, mən O bir ay onun şəkili sinəmdə, küləyəndə, onu İstanbul küçələrində axtardım. Demək o ki, oturdu bir xəlbət evdə. Bu bir. İkinci də indi də Bakıya gəlib məni eşitmir, mənə demir. Mən bilmirəm, gedim də zəng eləmişəm. Deyir ki, şeydir, mən Bakıdayım. Ay, bəla, nəyə gitmişəm? Bizə dedi ki, blok eləyir atam məni. Niyə getmişəm? Bu iki. Üçüncü də, sən o uşağı aldın gətdiyin ata rəhmətdə. O uşağın tələb eləyir də. Mən ona bir söz deyim mənim. O uşağın tələb eləyir. Sən onu aldın gətdin. Sən gətdiyin ki, Xoşqədəm xanım. Və mənim iki uşağım var. Bir də özümə qalmışım küçələrdə. Dədəsi yəli eləmir. Anası da oradadır. Mən neyim? Sən də bacımsan, anamsan. Nə dedim mən eləyim? Siz buna sahib çıxacaqsınız. Bu uşağını istəyir, bu nə istəyir sizdən? Pul istəmir, ev istəmir, gəlib sarılacaqsan... Uşağı ki, sənin qadınlarla, sənin sözünün qərçiləri, sənin sözündən də atqadınan, sən mənə qoyduğun hörməti də biləyəm, başa düşürəm. Mənə deyirsən ki, mənə deyir, xəbər göndərmirsən ki, Ayteni qov getsin. Niyə qovun bəs bəs? Mən dedim, dünən evdən dedim, məni biyabə elədi o. Bir orada yox, ha, kəndisində məni biyabə elədi o. Mən valla bu... Mən bir dəqiqə buraya çıxmışam, sən heç kəsi bir yabr eləməmişəm. Əlbəttə ki, 1000 dəfə də çıxaram, 50 dəfə də çıxaram, hər dəfə də çıxaram balam üçün. Xeyr, mən ailəliyəm, bir dəfə getdim, olmadı, suyum bulanıq gəldi. İkinci yoldaşıma qurban olaram onu, onun kimi insan yox təyətdir. Dəstəkləyib, get balavı gətir, baxarıq. Kasıb da mı mərddir? Az yeri, az yer çox yeri, çox yeri. İkinci ailəmdə oturmuşam yanımda, uşağımı istəyirəm. Halal olmuşam, hansı yoldaşdan? İkinci hansıdır? Bəli. Mən özüm bir dəqiqə ailəliyəm. Mənim 8 ayda çöntəm var bir dəqiqə. Yenə də hər gün mənim yoldaşım gətirir bura, qoyur gedir. Mən uşağımı alıb oturmaq istəyirəm. Mən sənin yolunda gedərəm. Amma mənli gəl, o səhər oradan o ərdə boşadı, məsələsini dedim. Allah eləməsinə boşadı. Boşadı, iki salda vurdu qoltuğuna. Dədəsi var, nənəsi var, sahib durmadı. Özündən sonra, dərəkdən mən sağladım, indiyəkmi. Yenə başa sən nətər gəlmişsən. Yox, ay qardaş, indi bunları qoy kənara, bu qıza sahib çıxmalısın. Xoşqədəm xanım, onların dərdi hamısı oldu ki, Ayten çıxıb Xoşqədəmə hamının başını yerə soxdu, biyabırçılıq eləyir, mən burada biyabırçılıq bir iş görmürəm, balamın dalı üzə gəlmişəm. Bir dəqiqə deyəm, bir nəfər vardı, gəl bura, mən anlaya bilmirəm, uşaq üçün gələn burada neynir ki, neynəsin, Ayten sabah uşağını istəməsə, Hamınız onun üzünə güləcəksiniz ki, uşağını atıbdır, bu qadının qapısına gedin. Mən şəxsən bir dəqiqə öz anamın üzrə nifrət edirəm, üzrə tüpürəm ki, o uşaq da mənim üzümə eyni şəkildə eləyəcək. Ay, Ayten, mən niyə atıb getmirsən, ana? Əslində, baba çıxmalıydı, dədə çıxmalıydı. Bəs necə eləyim mən, nə təhər eləyim? Siz mənə göstəriş verirsiniz ki, qov qapından çıxsın, geçsin, gəl otur orada. Və bu yazıq deyilmi? Bu qadın bir səhv eləyib də, həyatda hər kəsin səhv olur. Yox, səhv eləyib. Biri birinci yoldaşımdan bir dizimdə qalıb Türkiyədim. Vəsiqədə yaya gətirəmədim. Bir də indi ikinci yoldaşımdan. Sən niyə günə düşmüşəm? O Türkiyədə də qalan biri. Gəl, nə tərdəyəcəm, nə deyəcəm? Nə tərdəyəcəm, mən deyəcəm. Gəl, nəvənə sahib çıx. Ay xanımlar, telefonla danışın. Nə, nə, sahib çıxıram, mən çıxsın, gəlsin evimə.
Ne evine gelende sen onun uşağını alıp vereceksin. Benim ailem var, uşağım var. Hara çıkıyor? Ben ölemem. Özümü anca sen. Kesenel adamım. Ere geldi be, haberimiz yoktu. Benim ben niye yoktu? Nenem de bilir, hanım da bilir, hamı da bilir. Kızım, sizin Ayten ikinci defa aile kurup. Peki üçüncüdür. Kardeşine kur. Sen ben onları öfkeme götürmüş ha. Ben neyim? Oğlum kardeş olsun der. Benim 3500 dolar sermiye sağdı. Şimdi Türkçe'de ekmirmiş babası. Da ben ne kadar bunların dalgın sürülmeliyim. Sen de sana kadınlar. Ben değilim. Yaşı çıksın kâsır olsun yanımda. Hı? Uşak getirelim. Ben ne diyeyim? Ne kadar edeyim? Baba uşaq gətirən deyir ki, Ayten. Ayten, indi ərə gedmi sənə, rəsmi nikahın var? Bəli, xeyr. Ondan uşağın var? Bəli, xeyr, qərara gəl, bala. İkisində bir soru var. Zəmsə düşməmişəm, xeyr, niyə düşməmişəm? Uşağın doğum haqqında şəhadətnaməsi var, təzə uşağın. Bəli. Atalım verilir. Bəli, verilir, zəmsə düşəcək. Sadəcə onun da uşağı var, ikidən uşağı var. Məhkəmədə problem yaşayır, ona görə. Xanım nə üçün gəlir? Boşanmağa gəlir. Niyə? Mən ailəm baxmır mənə. Özüm işləyirəm, özüm dolanıram. Evin kirasını özüm verirəm. Qaldır belə. Özüm işləyirəm, özüm dolanıram. Evin kirasını özüm verirəm. Hər problemi özüm edirəm. Ona görə boşanmaq istəyirsiniz. Bəli. Hökumətə getmək imkanım olmadı. Məhkəməyə gedəm, ona görə gəldim sizin yanınıza. Sizdən kömək istəyirəm. Tutdu xanım, mikrofonu tutdu. Sizdən kömək istəyirəm. İki evladınız var. İki evladım var. Atası nə işləyir? Atası niyə baxmır uşaqlara? Mokada işləyir. Bilir ki, bura çıxıb boşanmaq istəyirsiniz atası. Demişdim ona boşanacağım. Yəni mokada işləyir, yəni evə baxa bilmir, yoxsa qazancım azdır. İşləmir, oturub evdə. 10 gündən çox da oturub evdə işləmir. 10 gün işləməməklə ayrılmaq istəyirsən, yoxsa ümumiyyətcə? Ümumiyyətlə ayrılmaq istəyirəm. Niyə də? Yəni 10 gün iş olmamaqla niyə ayrılırsan? Uşaqların atası da axı. Uşaqların atası təbii ki, yaxşı tərbiyə olunmaz, böyüməz. Kişi evə pul gətirməyəndə boşanırlar. Bəlkə başqa problemlər var. Mən heç edim. Bəlkə gətirməyəndə boşanmalar. Bəlkə xəstə olduğu üçün. Bəlkə bir dərdi var. Bəlkə bir dərdi var, ayrılmaq istəyirsən. Yox, işləyəndə niyə bu qərara gəlmiş? Çünki mən artıq da burada bir bəy var. Yox, bəlkə kişinin bir dərdi var. Bir saniyə. Nə üçün gəlmişsən? Mikrofonu götür. Uşaqlarımla gəlmişəm. Neçə müddət uşaqları görmürsən? 2 aydır. Niyə ayrılmışsınız? 2020-nin may ayının 2-sindən dializə düşmüşəm. Hə. Böyrək çatışmamazlığına. Getdi, xəstələndi, getdi, ərzə verdi, boşandı. Xəstə olduğuna görə, hə? Bəli. Vay, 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 ay. Vay, ay. Ne belə? Sırf ona görə mi boşandı sizcə? Ona... Bəli, bəli. Biraz inandırıcı gəlmir axı, yəni. Bəli. Mikrofonu yaxındı. İnandırıcı. Ona görə boşandı, hə? Ha, sırf ona görə, yəni... Amma belə toyu, düyünü, hər şey qaydasında... Yəni, araşdıra da bilərsiniz də. Hər halda gəlibsə bura bilir ki, araşdıracaq, ona görə yalan danışmaz. 2020-nin dekabr ayı getdi, ərzə verdi, boşandı. Sənə dedim ki, mən xəstəsən, ona görə boşanıram. Bu dedim, gəl, gəlmə, dedi, gəlmirəm. Uşaqları indi niyə göstərmir? İndi uşaqlar baba aprel ayından çıxıb gedib, yekəni qoyub, yekəni aparmışdı. Ailə qurub da başqası ilə. Bəli. Yekəni aparmışdı, uşaq məktəbə gedirdi, ağdaşdıdır. Gəti qoy dədəsinin anasının yanına, balaca yanındadır. 2 aydır ki, mən uşağımın səsini eşitmirəm, nə üzün görmürəm. Niyə qoyun? Aybaydakı 300 manat aliment verirəm. Yəni alimenti də verirsən? Birinci qrupda əlləm, özüm həftədə 3 dəfə dializə gedirəm. Ay, ay, bir alimenti də verə bilər. Dializ xəstəsi, aliment də alır. Halal olsun ki, yəni xəstə-xəstə alimenti verir, adam var, işləyir, əli var, ayağı var. Gəl bura, gəl bura. Yox, burada deməli başqa məsələ var. Azad, gəl. Məsələn, bu xanımın məsələsi önəmlidir ki, yəni yoldaşı 10 gün deyirsən işləmir və buna görə boşanmaq istəyirsən. Düzdürmü xanım? 10 gün işləmədiyinə görə. Xeyr, doktor, elə deyil. Sadəcə, nə bilmək, kefinə düşəndə işləyir, belə öz-özünü təmin edir. Boşanmaq üçün efirə çıxacam. Nə reaksiya verdi sizə? Ged istəyirsən, ged boşan. Mənim pulum yadım yoxdur boşanmağa. Ged istəyirsən, ged boşan. Əsas səbəb nədir? Pul məsələsi
səbəbi maddiyyatdır, yoxsa başqa səbəb? Çətindir vəziyyəti. 300 manat maşallah. Yəni maddi vəziyyətə görə kirayə qalırsan xanım. Bəli, bəli. Patandaşda qalıram. Xanım, tək 10 gün söhbəti deyil də. Deməli, bu illər ərzində bu kişi evə baxmır. Bəli, bəli, elə demək istəyirəm. Az Zülfiyyə xanım, iki uşaq var. Necə yəni evə baxmır? İndi, o deməkdir ki, mən 10 gün işləyirəm, 15 gün işləmirəmsə boşanmalıdır. Üçün tür uşaqlara sevgi qayğı göstərir, yoxsa uşaqlara qarşı bicanədir? İndi bu, haradasa bir həftədir xeyir. Yox, bir həftəyə qədər uşaqlara sevgi qayğı göstərirdi, heç olmasa. İndi işləməyə bilər, əli pul gətirməyə bilər. Yəni bir atalıq hissi vardı uşaqlara qarşı. Nə bilmə belə də. Bəlkə başqa problemlər var. Yəni başqa bir şeylər ola bilər mi səncə? Ola bilər. Ola bilər. Bəli. Aydın. Yoxdur, burada başqa söhbətlər var. Yəni biri deyir ki, uşaq da gəlsən nə tər yəni kişi xəstə olanda bu evliliklərdə bir söz var, xoşuma gəlir. Xüsusən türklər Türkiyədə o nikah zamanı o bir ant deyək də, bir ant var. Bunu mən çox sevirəm bu. İyi gündə, kötü gündə. Yəni, o qədər gözəldir. Yəni, bizim analarımız necə xəstə kişilərə baxıb, qəzalardan sonra cavan gəlinlər, mənim tanıdığım biri var, 22 yaşında həyat yoldaşı avtomobil qəzasına düşüb, iki ayağından olmuşdu. Təsəvvür eləyin də, yəni o zaman o həyat yoldaşının da 27 yaşı var idi. Yəni, neçə illər ona baxdı. Adam ölüm istəyirdi Allahdan ki, mən ölüm, bəlkə mənim bir övladım və həyat yoldaşım bir gün günə çıxsınlar. Heç doğmaları belə, doğma ana atası belə oğlanın yanına gəlmirdi, bacı qardaşı belə gəlmirdi. O gənc qadın bütün ömrünü, neçə ilini o kişiyə həsr etdi. İndi yəni boşanma, amma onu da bilmirik ki, hələ burada nə var. Valla biz Azərbaycan qadını həmişə... Aytən. Dərdinə, sərinə şərik olub ərinin. Mən deyirəm ki, bəlkə dəqiq bu üçüncü kişi də, yəni deyirsən, ailə qurumsan ondan. Bəli, ailəliyəm, Xoşqədəm xanım. 8 adlı bir uşağım var. Vəsiqəsində hər şeyin atalıq verib. Neçə uşağı var? İki uşağı var birinci yoldaşından. Bu evlidir, ailəlidir o da. Ayrılıb, boşanıb. Biz aksa biz düşəcəyik. İndi aksa onların məhkəmədə problemi var. Uşağı atalım. O boşanma deyil, hələ boşanmayıb deməli. O əgər məhkəmədə problem varsa, hələ boşanmayıb. Boşanmayıb. Bir saniyə, xayiş edirəm. Xeyr, boşanıblardır. Uşaqdan əlaqəli nəsə problemlər var. Ata uşağını almaq istəyir ona görə. Gəl sən alıq, gəl. Hə, deməli ayrılmayıb da. Ayrılmayıb. Bir saniyə, bir izləyək sürəti. Salam, mən Elcan Vəliyev. Təhsilimlə bağlı Beynəlxalq Təhsil Mərkəzinə müraciət eləmişəm və müraciətim uğurla qəbul olundu. Hal-hazırda İstanbul Kənd Universitetində biznes idarə etmə ixtisasına qəbul olundum. Bu da mənim qəbul sənədim. Beynəlxalq Təhsil Mərkəzinə təşəkkür edirəm. Təşəkkür edək Beynəlxalq Təhsil Mərkəzinə. Buyurun, Ramal bəy. Bəli, Xoşqədəm xanım. Bu gördüyünüz kimi 2024 qəbullarımızdır. Artıq imtahan nəticələri bəlli olub. İmtahan nəticələrinin asılı olmayaraq, bu proqramdan bütün abituriyentlərimiz istifadə edə bilərlər. Qeyd edelim ki, dövlət universitetləri bizim gənclərimiz hansı ixtisaslar üzrə qəbul olub təhsil ala bilərlər? Tibb, diş həkimliyi, mühəndislik, bədən tərbiyə, iqtisadiyyat, biznesin idarə olması bütün ixtisaslar üzrə qəbullarımız başlayıb. İndi müraciət etsinlər hər bir dövlət universitetidir və hər bir Azərbaycanda tam olaraq tanınır. Və qeyd edeyim ki, gözləməyin ki, məktəb bitsin sonra elə indidən 051-401-4443-ə zəng edin, 50 tələbədən biri olun və kreditlə də təhsil mümkündür. Belə Aytən kimi təhsilsiz övladlara icazə verməyə olsun, əziz valideynlər. Əyləşin, Ramal bəy və bizim aksiyalarımız da öz yerindədir. Nevrofatoloqumuz Jalə xanım Qarayevanın yanında aksiyalarımız var. Bütün nevroloji problemlərinizlə bağlı 050-363-10-02-yə zəng edə bilərsiniz. Zob doktorumuz Xəqani Həsənov sabah Şəmkirdə olacaq. 16 may Salyan, 22 may Gəncədə olacaq. 050-603-81-82 əlaqə nömrəsidir. Aytən Səfərova və Cahid Şahbazov 25 may Göranboyda Medilife klinikasında olacaq. Əziz Göranboy əhli, göz əməliyyatı istəyənlər, övladı olmayanlar indidən doktorların qəbuluna yazılın və Aytən. Mən bugün əslində bu Türkiyədə
övladları qalan analarla bağlı. Bir xanım da var idi. O da sizə həsr etdim. Məqsədim məsələsini qoymuşam kənara. Amma belə baxdım, biri boşanmağa gəlir, biri xəstə olduğuna görə atılıbdır. Bəlkə... Xoşqədəm xanım, mən sadəcə inanıram, güvənirəm ki, hamı burdan qucağı dolu çıx, mənim də qucağım dolu çıxacaq. A, sən qucağın boş qalıb sənin, Türkiyədən açan gəlmirsən sən, il yarımdır. İl yarımdır gəlmişəm. İl yarım gələn kimi sən hamilə qalmışsan, kimi tapmışsan ailəli bir kişini. Hamilə ailəli deyil, xeyir, ayrılıbdır. Qucağında uşaq var. Ayrılıbdır, xeyir. Necə neynəmsə, uşaq dərdi çəkmir. Ailə qurub, yoxdur bu adama. Mənim deyim, iki dənə uşağım var. Üç deyədi, bəyək üçdür. Üç deyək, siz mən deyəsən, başa düşmürsünüz. Mənim iki dənə uşağım var. Həmən iki uşağımı deyirəm də, bir səhər sənə həmən uşağımdır. Bu uşağın bəsi gəlsin, atası kimi çıxardı. O ailə qurub. İkinci, gəlib burada ailə qurub, onun həyat yoldaşı arxasındadır. Mən istəyirəm ailə qurub. Əzizim, bu dəqiqə mən rəsmi nikahın tərəfdarıyam. Mən nikah müqaviləsinin tərəfdarıyam. Bunlar ayrı şeydir. Amma deyir axı ki, sənədində problemi var ona görə. Həmin o kişi ilə bir yerdə olsa, mən sizinlə mərc gəlim. Mən sizə qonaqlıq verəcəm. Mənə qonaqlığa ehtiyac yoxdur, mən yemək yemirəm. Ehtiyaca görə demirəm. Mən yemək yemirəm, mənə qonaqlıq verəndə. Xoşqədəm xanım, birinci də ailə qurmaq istədim, düzdür, sevdim, getdim, olmadı. Ondan da bir dənə uşağım oldu. İndi başım deyib daşı, ikinci də ailəm. Durmadan mən sizdən üzr istəyirəm, durmadan papaq dəyişdirməyəcəm. Ailəm qurmuşam, pisdir, yaxşıdır, çıxıb da oturmuşam. Bəli, ona qurban olaram, burdan özünə də səslənirəm, onun kimi yaxşıdır. Ən azından uşağın vəsiqəsini çıxar. Amma Türkiyədəki uşağına vəsiqə çıxartmır, uşaq havadadır. Mən uşağımı istəyirəm, vəsiqəsini də çıxarsın uşaq, atalığım versin, xahiş edirəm. Axın, konsulluğa yaxınlaşın, siz uşağınızda sənəd ola bilərsiniz. Yaxınlaşdım, yaxınlaşdım, heç bir qəbul eləmir. Deyir, Türkiyə getməlisən. Mənim o imkanım yoxdur, mən Türkiyə gedəm. Ya da mənim yoldaşımın o qədər pulu yoxdur. Ala sevgisi görməyib, ona görə hər kəsə də sığınır da, hər kəsə də kömək istəyir. Neynəsin? Ala sevgisi görməyib bu insan. Biz də deyirik ki, rəsmi şəkil, dediyində həqiqət var da, qardaş, şimdi hər sənə qucaq açana getmək olmaz, axı, rəsmi şəkildə ailə qursun. Nə deyirsiniz, bu uşağını sahib çıxmaz. Sahib çıxsın, xoş gələm, həbi getdiyi ailə bilmir, axı, nəsələ ailədir. Uşağını istəyir, bu gəlib sizdən polis əmir, nəsə izləmək üçün. Öz yerini möhkəmləndi, Ailə qurub, babası da bilir, nənəsi də bilir, hamısı bilir. Ailə qurub, ayıb bir şeydir. Mənim axşam xanım qaynənəmlə danışır, qaynətəmlə danışır. Aydın, qızım, ailə qurub çox gözəl bir şeydir. Ancaq ailəsi olmayan da... Həyat yoldaşıdır, bir dəqiqə, mikrofonu ver mənə. Mən çox bir şey istəmirəm. Alo, alo. Bəli, bəli, həyat yoldaşı, ikinci həyat yoldaşıdır telefon xəttində. Bəli. Mən tüpürürəm, mən atıb getmişəm. Sabahınız siz məndəsiniz, nə bala atıbsan? Bəli, bəli. Axı, nə boşanmayıb adam? Adam deyir ki, uşaqlarının məsələsi qalıb məhkəmədə. Sən adın nədir, oğlum? Mənim adım münasibdir, xoşqədəm xanım. Mənim uşaqlarımın məsələsi qalmayıb məhkəmədə. Orada yanlış mövzudan söhbət gedir. Baxın, mənim bitməmiş boşanmam var. O da ayın 20-si bitirəcək, yəni yekunlaşacaq. Bu ayın 20-si yekunlaşacaq. Yəni sən qanuni şəkildə Aytənlə evliliyə addım atacaqsın. Əlbəttə, mən onun ikinci ildir, mən Aytənlə bir yerim. Allah sənə kömək olsun, sən də bir boşanmağını bitirib sonra bununla evlənəcəksin. Yanlış gedir, yanlış neyibiz də onu deyirik ki, boşanmamısan da. Hər halda ana nəzarəti, qadın nəzarəti lazım idi mənim uşağıma, düzdür? Bəli. Hə, mən də ayrılmışdım. 3 ildir mən ayrılmışam. Sadəcə kağız üzərindən evli idik. Uşaqlara sən baxırdın? Uşaqlara sən baxırdın, deyirəm, öz uşaqlarına.
Bəli, bəli, mən baxırdım. Və xanım baxmır. Deməli, sən bu qızı gətirdin ki, ona qadın kimi nəzarət eləsin, eləmi? Yox, xeyr. Tam olaraq o demək deyil ki, mən onu qulluqsuz gətirməmişəm. Xeyr, özümə ailə gətirmişəm sadəcə. Aha. Hə, gətirdin və indi uşaqlara xanım baxır, hə, Ayten? Bəli, xanım Ayten baxır mənim uşaqlarıma və ondan heç bir narazılıq yoxdur, yəni heç bir problem yoxdur. Sadəcə orada babasının qəbul etməməsi falan filan. Bunlar köhnə mövzuya toxunurlar. Niyə toxunurlar? Yəni köhnə mövzuları toxunmağa ehtiyac yoxdur. Heç nə yansıb ağartmağa da ehtiyac yoxdur. Orada da səhv başa düşürlər, nə bilim, rəsmin qəhaniyə düşməmsə falan. Səhv başa düşür sözü bilər. Bu qadının haqqıdır ki, öz uşağını gətirsin öz yanına, çünki uşaq bu qadınındır. Mənim münasibətimdən də qızım var. Aytəndir, Aytən də almalıdır öz uşağını. 3 il uşağa baxmayan kişi bugün o uşağa yiyələnə bilməz. Bu qədər. Əlbəttə, mən hətə razıyam. Gəlsin uşağa, mən soyad da verirəm. Uşağa, mən vəsiqəsini də çıxartıram. Bəli, bir qızım var, səçtim. Neçə uşaq oldu onda? Münasib, sən bu uşağa soyad da verirsin. Mənim olan qız 3 uşaq olur. 3 oldu. Bəs səhərdən biz deyirik 3 uşaqla, deyirsin 2-ində oldu. Münasib, 3-cü uşağın sənə. Yox, mənlə olan qızı ilə olur 3 uşağı. Xanımın toplamda 3 dənə uşağın olur da sən, yoxsa 2 uşaq. Cavab edərik. Bəlkə anan... yəni, mən çox istəyirəm, bəli. Valla, mən şoxdayam, yəni, bilmirəm, haradan başlayayım, sabah qaldığımız yerdən davam edəcəm.